Salam əzizlər, hər vaxtınız xeyirli olsun. Mən Əli Ələk Fərzadə. Bu gün yenidən sizin qarşınızdayam. Bu gün sizlerle video formatında, yox, canlı formatda qarşınızdayam və bu gün sizlərə mantiqdən necə asan yazmaq olar, hansı suallar TÜK imtahanında, bu növbəti imtahanında 10 gün ərzində sizə nə kimi suallar düşə bilər, onlardan suallar izah eləyəcəm. Qarşımızda kitab var, Kursumuzun kitabıdır. 200 səhifədən çox kitabdır. İçərəsində çoxlu yeni və e, imtahan düşə biləcək sual tipləri var. Ona görə də bu sual tiplərindən bu günləri mən sizə suallar izah eləyəcəm ki, o suallar necə həll olur, onların həllində necə asan yollar var, onların həllərini öyrənə biləsiniz. İndi hələ gözləyir 1-2 dəqiqə tələbələr gəlsinlər, çünki hələ ki e, linklər tələbələrə göndər. Mənim şəxsi şey, icmalı yığımdan xəbərləri yoxdur. Sizlər də eyni qaydada linkləri paylaşın, tələbələr xəbərdar olsunlar və biz də vaxt itmədən suallarımıza başlayaq. Bir 2 dəqiqə gözləyək, tələbələr gəlsin, başlayırıq. İndi mən qruplarıma linkləri göndərim, çünki tələbələrin həqiqətən də xəbərləri yoxdur. Yəni bu canlı yayım birdən-bir oldu, planda olmayan bir canlı yayım idi. Sadəcə artıq imtahana az qaldığından qərarə gəldim ki, siz tələbələrsiniz bir-bir canlı yayım açaq və sizlər bu ıı, sualların həllərini öyrənə biləsiniz. Deməli belə, mən indi linkləri paylaşım, sizlər də ə e, öyrənmək istədiyiniz sual tiplərini videonun bura canlı rəyləri qeyd elin ki, mən artıq görüm ki, kimlərin hard çətindiyi var, o e, sual tiplərinə daha çox vaxt ayırım. Dədim kimi, sizlər də sizə lazım olan sual tiplərini rəylərdə qeyd eləyə bilərsiniz. Belə, imtahan az qalıb. Təbii ki, bəziləriniz həyəcanlısınız, bəziləriniz deyirsiniz ki, necə olacaq, nə tələb olacaq, nəyəcəyəm imtahanda? E, ona görə də ən sodiqi hazırlamaq lazım deyil, birinci qayda. Həcmləmək qəti lazım deyil. Bundan əlavə, deməli, maksimum motivasiyalı olmaq lazımdır. Bundan əlavə eyni qayda, yəni sualları rahat işləmək üçün təkrarinizi yaxşı edin. Təkrər yaxşı olsa, problem yoxdur. Hər şey sizə çox rahat gələcək. Çünki belə deyim də, imtahanlarda düşən sual tiplər, çətin sual tipləri olmur. Rahat sual tipləri olur. Səiz tələbələr çox sual işləmirlər deyə. Ona görə də onlar imtahanda bəzən bəzi sualların həllərini rahat edə bilmirlər. Maksimum dərəcədə sürətli işləmək üçün çox tez işləmək lazımdır. Və qarşınızda 10 gün var. 10 gün az müddət deyil. Yəni kifayət dərəcədə çox müddətdir. Tələbələr var ki, 10 gün ərzində 80 balığın tələb edirəm mən. Ona görə də həvəsdən düşmək lazım deyil. Deməyin ki, məndə alınmaz. Maksimum çalışıb, maksimum həvəslə çalışıb, ata doğrusu gedib yaxşı bal yığmaq olar. Deməli belə, linkləri paylaşın, sizə də linkləri paylaşın, başlayırıq. Deməli belə. Sizi 2 dəqiqə gözlədirəm. Linkləri paylaşın, ondan da başlayırıq. Aha, tamam, görə bilər. Gələnlər yavaş-yavaş artıq. İndi burada görürəm saydan tələbələr gəlirlər. Aha, artıq sayımız artır təbii ki. Dədim ki, kimi əgər ki hansı ə, sual tiplərini istəyirsə, rəylərdə qeyd edə bilər. Mən rəylərdə baxıb, məsələn, bağacam ki, tələbələrin məsələn, tutaq ki, deyirəm, çox məsələn, falan mövzunun adı varsa, artıq biləcəm ki, o mövzunu izah eləmək lazımdır və Bu yayımın müddəti qısa olmayacaq, uzun olacaq. Düzdür, indi biraz saatlıq gecədir amma tələbələr yatmırlar, oxuyurlar. İmtahan az qalıb. Yatmaq qəti olmaz, çalışmaq lazımdır, maksimum çalışmaq lazımdır ki, imtahanlarda uğurlu nəticə göstərəm, biləsiz. Deməli, belə. Hələ ki mən linkləri paylaşdım. Qrupların sayı az deyil, çoxdur. Ona görə bütün qruplara paylaşmaq biraz vaxt aparır. Sizdə də eyni qaydada qruplarınız varsa yayımı paylaşa bilərsiniz. Dostlarınız bu canlı yayımı izləyə bilər. Yəni paqlıq eləməyin, paylaşın. Bəzi tələbələr deyirlər ki, istəmirəm. Məsələn, dostum məndən yuxarı bayı yığsın. Belə şey eləməyin. Yəni mütləq e, insan nə qədər e, paylaşırsa, o qədər də daha çox on savadı artır, öyrənir. Bu biz müəllimlərə də aiddir. Biz nə qədər öz bilgimizi siz tələbələrə paylaşsaq, bizim də öyrətmə metodumuz daha da yaxşılaşır, daha da güclənir. Yəni bu bütün saytlarda demək olar ki, belədir. Sonuncu qrup qaldı. O da paylaşım artıq yavaş-yavaş başlayırıq e, canlımıza. Deməli belə. Aha, bunu paylaşdıq və eyni qayda bunu paylaşıb başlayıq. Aha, deməli belə. Məncə artıq başlaya bilərik. Yavaş-yavaş başlamağın vaxtıdır və gəlin başlayaq görək. Bizdə tələbələr həkəllərlər ilə oxuyuram. Salam, çox sağ olun, minnətdaram. Yaxşı, gəlin başlayaq. Deməli, dedim kimi bu yayım müddəti uzundur. Məntiqdə 20-yə yaxın mövzuları var. 20-yə yaxın mövzunun çağırışsam hamısını toxunum ki, tələbələr yaddan çıxa biləcəyi suallatdılar yatlarına düşsün. Bizdə deməli kitabımızda bu kitabımızın indi bir dəqiqə göstərəm mən soruş səni ə burada ona baxmaq olar mı? Xeyr, ona baxmaq olmaz. Kitabımızın aha belə eləsək məncə olacaq. Bu kitabımızın mövzuların adlarıdır. Qəbulda bu mövzular üzrə tələbələrə deməli suallar düşür. Və bu sual sayıları təbii ki, dəyişən sual sayılardır. Məsələn, hər mövzudan ortalama 2-3 il mövzular var ki, 10 sual düşür. Elə mövzular var ki, sual düşmür imtahanlarda. O artıq həm o imtahanın səviyasından da aslıdır, düşə biləcəyi ilindən də aslıdır. Yəni bunlar hamısı bir-birinə aslı vəziyyətlərdir. Və onu qeyd edeyim ki, deməli indi mən sizə ümumi hər mövzudan neçə sual düşə bilərsə, onları izah eləyim, ondan sonra başlayaq artıq bir-bir bütün deməli mövzuların bir-bir hansı sual tipiləri sizə düşə bilər, onları izah edim. Yəni dedim ki, sizlər də baxın rəylər yansız görürəm. Yenə də rəylərdə çoğlu formada, yəni hamı öz fikirlərini bildirsin, hansı mövzudan, hansı sual tiplərini çətin bilirsə, yəni bu canlı dəyəm yəni yüzdəmə gəlmis isə, təbii ki, bununsa bir xeyir olmalıdır. Xeyirə olması üçün də çətin bildiyiniz sual tiplərini dəyillərlə qeyd eləyin. Mən isə onları bir-bir izah eləyəcəm. Başladıq. Birinci mövzumuz kitabda şikrə mövzudur. Ki, ən azı 1 və yaxud 2 sual düşür. Heç vaxt mövzudan qərarla 3 sual düşməyib, çünki çox sual düşə bilən mövzulardan deyil, amma belə deyim ki, ən azı 1 və yaxud 2 sual qəbulda bu mövzulardır. Bu mövzudan sual gətirəndə bilin ki, bundan sizə 1-2 sual düşür. Bunu sizə niyə deyirəm? Çünki tələbələr bəzən bəzi mövzuları işləyə bilmir və həyəcanlanırlar. Amma o mövzunun hal-buş qəbula məsələn 1 sual düşür. O bir sadəni həzənlər, çünki onun əvəzinə yaxşı bildiyiniz tərəfə o xüsus Onlar sizə daha yaxşı ballar verə bilər. Tələbə bəzən bir balın danca düşür. Amma hal bu şey, o bir balı boş verib, alınma mövzunu boş verib, alınma mövzular daha da inkişaf ləttdirsə, o tələbə o başqa mövzudan bal gətirə bilər. Ona görə də dediyim kimi bu sayıları deyirəm ki, ağlınızda mühüm fikir formalaşsın ki, hansı mövzudan neçə sual düşür və ondan sonra artıq Suallara başlayırıq. Riyazi əməllər mövzusu. Qəbulat mövzudan yenə də 1 və yaxud 2 sayda sual düşə bilər. Şəkil analizi. Bunun içərisində 2 sual tipi var. Bu gün sizə ikisini izah edəcəm. Biri xətlərlə bağlı olan suallardır. İkincisi isə bağlantı ilə bağlı suallardır. Burdan tam-tamına 2 sual 100% düşür. Biri dediyim bu bağlantılar Birisi isə həm o, xətlərin xeyalən tamamlamasından iki sual da buradan düşür. Qeyri-aşkar operator, tələbələrin qorxulu rüyası, yəni ki, əməllər müəssisəsi. Bu mövzudan qəbala iki və yaxud üç sual düşür. Çətin düşmür. Tapmacalı tipli suallara aiddir. Baxın yazıramla t. Bu deməkdir ki, t tapmacalı tipli suallar deməy idi. Bu tapmacada kiminsə beynin məhsuludur, siz o tapmalısınız. Tapmaq üçün xüsusi üsul yoxdur ki, bu üsulla həlləsən bu bucır alınar. Xeyr, üsul yoxdur. Nə yalan deyirəm? Üsul yoxdur. Sadəcə çox test işləməklə siz bunlar daha da inkişaf etdirə bilərsiniz. Bir azən bir-iki dənə üsul deyəcəm ki, ən azından sizə kömək olacaq o üsullar. Şəkil münasibətləri azı 2-3 sual. Ağarcılıqlar Biri sıra olmaqla, sıra sualları illər qəblə düşmürdü. Aşağısı bir 7 ildir qəblə düşmürdü ta ki bu ilə qədər. Bu illərin sıra sualları qəblə düşdü. O demək elədi ki, artıq bu suallar yenidən qayıdıb dinin bazasına. Bu o deməkdir ki, bu suallar artıq yerinə sizə sual kim düşə bilər. Ağazlıqdan 2 sual düşə bilər, əlavə də bir dənə də sıra sualıdır. Yəni 3 sual sizə qəbulda düşə bilər. Balı sıra da burdadır. Şəkil arzılıığı 2 və ya 3 sual 3 saat daha çox olur, amma 2 və ya 3 deyək, yəni yuvarlaq deyək, tam dəqiq bilinmir. Məhdinin məntiq təhəlli, oy oy oy, bu mövzu çox dəhşət, maraqlı mövzudur. Mənim ən çox sevdiyim mövzudur. YouTube-da mənim bununla bağlı e, çoxlu videolarım var, hamısında çox yaxşı baxış sayları yığıb. İzləyəndə çox sağ olun ki, xoş sözlərlə bizi bildirirsiniz. Bu mövzudan qabla 9-10 sual düşür. Baxın, 50 məntiq sualının 9 və 10-u bu mövzundandır. Bu deməkdir ki, 50 məntiq sualının 20% bu mövzundandır. Yəni 50-nin 20% neçə edir? 10 edir, düzdür? Yəni bunu bilmirsinizsə bilin, 50 vurax 20 bölə 100. Çağ bağlanır 10. Demə nə oldu? 50 məntiq sualının 20% aşağı, yuxarı baxın, bu mətnin mətlim mövzundandır. Bu mövzunun kim işlədiyini bilmirsə, mütləq formada indi yox, indi canlı həm gedir. Bəzən tələbələr yayımı indi bu dəqiqə yandırırlar ki, gedib baxsınlar, elə yox sualyən bitsin, sualları mən isə izah edeyim, bitirəm. Ondan sonra isə artıq əgər yorulmasazsınız, YouTube-da elə mətn məntiq təhlili elə-elək bərsədi yazıb açılan bir neçə video var. Hardsa 4-5 video olmalıdır. Müddətləri də uzundur, qısa deyil. Onları izləyə bilərsiniz, onlar sizə çox kömək olacaq. Rebus mövzusu, yəni başqa dillə desək, ədədlərlə şəkillərin e, münasibəti, fiqurlar verir, içərisində ədədlər verir. Deyər kitabın görək. Sualın cavabı nədir? Aşağısı 2 və yaxud 3 sual. Çəkil cədvəlləri yenə aşağısı 2 və yaxud 3 sual. Cədvəllər mövzusu 100% 2 sual düşür. Üstə gəl bir dənə Sudoku düşür. Üstə gəl hitori bu illərin düşə bilər. Heç vaxt qəbula düşməyib, amma hitori bu illərin qəbula düşə bilər. Deməli nə oldu? 2 dənə sual cədvəllərin özündəndir. Bir dənəsi stoklardan da, bir dənəsi fotoşiklərdəndir 100%. Fotoşiki onda yenə də kimlər bilmirsə bu yayın bitəndən sonra YouTube-un axtarış yerinə Futoshi Əliyev Əlbəşbərzad yazıb və yaxud ilə yazın Əlbəşbərzad. Orda bir dənə playlist çıxır. Məntiq playlisti. Ora girib orda tapa bilərsiniz videonu, oradan izləyə bilərsiniz. Bir dənə də əlavə bu hitoly düşə bilər. Yəni 5 sal hardandır? Cədvəllərdən, belə deyək. Analogonaqram Bu imtahan 6-7 nallı alo keçmişdi. Yəni 5-6 deyək, təxminən 5-6 dənə sual alo qramdan düşür. Bunlar birazdan gələcəyonsuzlar. Hesab əməlləri bu il qabla 4 ədəd sual çıxmışdı. Amma əvvəllərə baxsaq, ortalama 2 və ya 3 sual düşür. İndi istisna hallar ola bilər. Yəni bu il 4 sual düşüb deyə demək ki, deyil hər hər şey 4 sual düşəcək. Amma 2 və ya 3 sual düşür imtahanlarda və onu bilin ki, Çox vacib mövzulardan biri də əməllər mövzusu. Bundan başqa davam eləyirik. Tutaq ki, bizdə var tərəzələr mövzusu. Tərəzələr mövzusu indi bayaq ikidəiyim kimi 3 və ya 4 sualı düşür. Amma taşı 2 il əvvəl bu mövzudan qəbulda 7 ədəd sual çıxmışdı. Yəni çox gülməli vəziyyətdir. Yəni 50 məntiq sualının 7-si tərəzələr ilə idi, amma yenə də belə hallar bəzən olur, istisna hallar yaranır. Yəni 50 məntiq sualının 6-7-si düşmüşdü bu mövzudan amma yenə də siz bilin ki, o istisna hal kimi düşmüşdür. 3 və yaxud deməli 4 sual bu de, mövzudan hissə düşə bilər. Yaxşı, indi riyazət oxuram hazırda. Deməli, sahə, perimeter mövzusu. Çox yox, cəmi 1 və yaxud 2 sual düşür. Çox sual düşmür. La 1 1 sual deyərdim hətta. 2 sual yox, 1 sual deyərdim bu möziyə. Müstətf təsəbbür. İçə sual deyirdim bu mövzuya biri kəsiklərin birləşdirilməsidir, biri də ki eyni qaydada, deməli, e, fiqurlarla birləşdirilməsi və kəskin açılması. Tələbəvi izahları yazıb ki, da nə qaldı? Hər bir şey düşür, bəli, yəni kitablı olan mövzular, ya yəni, düşməsə, təbii ki, kitaba niyə salınsın? Ona görə də kitabdakı mövzularda bunlar və bu mövzuların hamısından qəbulə sual düşür. Cədvəl, qrafik deyəyirəm. İndi mən deyəcəyəm ki, bu mövzudan sizə bir və yaxud 2 sual düşür. Siz deyirsiniz ki, müəllim 2017-ci ilin qabında 4 dənə sual çıxmışdı. Bu ilin qabında 3 dənə sual çıxmışdı. Yəni o saylar dəyişə bilər, amma ortalama götürəm mən. Yəni, Ümü qəbulları hamısını görmüşəm mən və bilirəm ki, bu mövzudan qəbla 1 və yaxud 2 sual düşür. Ortalama deyirəm təbii ki, bulara. Fəzar fiqurları mövzusu, yəni kublar mövzusu, bu mövzudan qəbla yenə də 1 və yaxud 2 sual düşür. Sonra tənqidli vahid məsələləri. 1 sual deyək və bunu da bağlayaq və riyazi məsələlər. Kitabımızda riyazi məsələlər mövzusunda 9 ədəd məsələ tipi var. Yaş məsələləri, ədəd məsələləri, ehtimal məsələləri, kombinatorika, sürət, eyni qaydada işçi hovuz, səhifə nömrələmə, təqvim və ə, nə qaldı? Təqvim, səhifə nömrələmə, hər nəsə. Yəni 8-9 dənə bir də faiz, faiz desəm demədim. Deməli nə oldu? 8-9 ədəd ə e, məsələ tipləridir. Bu mövzudan qabla 2 və ya 3 sual tipi düşür. Amma bilmirik ki, hansından düşəcək. Çünki 8-9 dənə məsələ tipidir. Kitabımızda arasından 30-a yaxın sual var. Təxminən 150 yaxın sualdır. Amma ki, yenə də bilinmir ki, hansından neçə dənə sual düşəcək və hansından sual düşəcək. Ona görə də tələbələrə hamısını öyrədirik ki, hansından sual düşə tələbə işləyə bilsin deyə. İndi bu gün isə 1-2 dənə nümunə bunlarla bağlı göstərəcəm. Hər nəysə, bunları məlumatlarını verdim sizə, məlumatlarını bildiniz və artıq məncə başlaya bilərik suallarımızın izana. Ona görə də başlayıram yavaş-yavaş. Bu kitabımızın axırıdır. Getmək istəyirəm kitabımızın əvvəlinə. Baxın, gedirəm düz kitabımızın əvvəlinə və başlayırıq. Kitabımızın əvvəlində birinci mövzu nədir? Şifrələr mövzusu. Bu mövzuda dedim ki, bəla bir və bə yaxud 2, şey. bəzən də 3 sual düşür və Bu, növzdan düşə biləcək suallardan bəzilərini mən sizə izah eləyəcəm. Təbii ki, hamısını izah eləy bilmərəm, çünki ona vaxt çatmaz. Amma nəzərində var ki, ola bilsin ki, bəzi sual tipləri qəbula bu dəfə düşsün. Çünki 100% bəzi sual tipləri var, kəimsə qəbula düşür. Onlardan mən isə asan olmayıb, çətin olanlarından izah eləyəcəm ki, siz artıq o sualların həllərini biləsiniz. Başladıq. Tutaq ki, tutaq ki, başlıqdan bax elə çətin olan məsələn vax bu sualdan. Aranın qutanın şifrəsi verilib, natiq verilib və deyir ki, indi 5 variantdan hansı natiqin şifrəsi olmalıdır. Gəlin başlayaq. Bu tip sualı gördüyüz. Həzırda anlamaq lazımdır. Birincisi, burada verilən hər bir rəqəm, simvol verilən bizim sözümüzün birinci və ya da özünə uyğun yerlərinə uyğun gəlir. Məsələn, bu birinci başdır o ilə, o deməkdir ki, 3 ilə başlayırsa, deməli nə oldu? Omuz oldu 3 fayqtı ildir. Rimiz nədir? 6. Bu o deməkdir ki, ikinci rəqəm də ikinci simvola aiddir. Onda uzun düzün qıssası bunu sürət yazması nə edir? Götürürsüz və bunu yağsız verilən sözün üstünə. Yazıram 3 6 5 1 sonra 7 9 sonra 8 5 və Göçürdük üstünə yazdık, düzdür? Üstün yazılandan sonra baxmaq lazımdır ki, hansı reqamın şifrəsi nə oldu? Bura yazım N. İn bax bizdə burdadır, üstünə yazılıb 1. N yerə baxın məndə burdadır, üstünə yazılıb 1. O deməkdir ki, N-in şifrəsi nədir? 1-dir. Cəlb 1-lə başlayırsa, 1-lə başlamayan Y bəndi ilə C bəndini sildik sürətlə. Heç gözlənmirsiniz ki, ay axırını çatın, sizlərəm yox. O dəliqəsi. Baxdın ki, 1-lə başlamır da, Y ilə C bəndi getdi. Bunlar anladıq. İkinci hərf nədir? A. A-nın üstünə nədir? 5. İkinci rəqəm 5dir. Baxırıq, hamısında 5 ilə gəlir. Üçüncü hərf Tdir. T-nin üstü 8dir. 8 səkiz gəlməlidirsə, baxırıq ki, 8 gəlməyən burada 7 var. A bəndi də getdi. Ardınca burada i var. İ bizdə burada yoxdur. Dia i-imiz qalsın və gəlir Q hərfi. Q-nun üstündə 7dirsə bitməliydi 7 ilə. 7 ilə bitən həm D bəndi, həm B bəndi var. Bəs nə biləyik ki, hansı doğrudur, hansı səhv? Bilmirsən nə edirik? Bağıq bu üyyə. İ hərfi bizdə arankut sözündə yoxdur, diyə. İyin şifrəsi bu rəqəmlərin heç biri olmalı deyil. Təzədən deyirəm, İ hərfi arankut anda yoxdur, diyə. İnin şifrəsi bunların heç biri olmalı deyil. Yəni 3 6 5 7 1 9 8 5 olmalı deyil. Baxın, B bəndində 9 yazıldı. 9 nə koddu? Bağa dedik. 9 verililib onun kod kimi. Onda bu B-ni də sildik. Cavab qaldı D bəndi. Çünki D bəndində var 0. İndi gəlin yoxlayaq. Bunlar hamısını burdan silirəm. Fişə şey verin. D bəndində i üçün yazılıb 0. Həqiqətən də düzdür. Çünki pizde burada i hərfi yoxdur və verilən kodda 0 yoxdur. O demək idi ki, i-nin kodu 0 verilə bilər. Yəni sualın cavabı olur də bəndə. Bu sual tiplərini bu qayda həll edə bilərsiz. İndi nəzərimdə tikissə bu sual tiplərindən qəbulda düşə bilər. Fikir şey verin. Yazıb meydan, dinməy, daşqın, qandış, tüfəng, sifal. Bu sual tiplərini sürətli yazmağın çox gözəl yolunu bilirəm. İstəyirəm sizə o yolu izah edeyim. Nəyinizsiz? Bunu yazmağın yolları çoxdur. Rəqəmlib işləyə bilər. Amma ən sürətli yol deyirəm sizə. Fikir şey verin. Sizin birinci hərfiniz deyəndə, bax birinci hərfi birinci yerdən getdi, dayandı, dördüncü yerdə yenə fikirləririsiz. Bu o deməkdir ki, sizin birinci və birinci hərfiniz getdi, dayandı dördüncü yerdə və eyni qaydada yenə də sizin birinci hərfiniz getdi, dayandı dördüncü ıı, yerdə. Bizim yayımda hal-hazırda problem ıı, varmı, yoxmu onu bilmirəm, çünki sanki problem var, bilmirəm. Problem varsa dəyərləri yazın. Çünkü yayımda sen problem var. Ben bir tane bunu yokluyorum. Yayımda problem varsa Bunu yoklamasam olmaz. Çünkü danışıp bir şeyde kabağa giderim birden. O üstleri kaçırarsın. Canlı yayımı da bu iş e, problem olan da yayım diyanır. Yok yazıyor. Aha normaldi. problem yoktu yazırsız. Sanki bayağı problem var idi. Ə, çünki məndə bildiriş gəlmişdi. Bəli, bəli, düzəldi. Əla, əla. Davam edə bilərik məncə. Kimdə keyfiyyət aşağıdırsa, yuxarı sol küncdə açıq şərəsi var. Orda keyfiyyəti özünüz artıra bilərsiniz. Tamam, davam edə bilərik məncə. İndi mən bilmirəm bayaqlarım hansı yerdə qaldı, ona görə bu sualı istəyirəm təzə izah edeyim. Başlayaq. Bu sualı təzə surətlə izah edeyim, çünki ola bilər ki, o hissəni qaçırmısınız. Deməli belə, fikr bütün diqqətlə bu hissəyə baxırıq ki, meydandan alıb nə deməy. Onda nə edirsiniz? Dediyim kimi. Başqa üsullar lazım deyil. Ən sürətli üsul deyirəm sizə. Baxın, birinci M hərfi də burada. Bizim həmono M hərfiniz nəyinir? Bizim həmono M hərfiniz ketdara getdi. Baxın, bu 4-cü yerə. O deməkdir ki, onda aşağıda fikir verin. Birinci D hərfi getdi hara getdi? 4-cü hərfin yerinə fikir verisə. Onda o olmalıdı. Tüfəng sözündə sizin o T hərfiniz gedib dayanmalıdı harda? dördüncü hərfdə. Dördüncü hərf olmalıdır T. Baxıram. 1 2 3 dördüncü hərf T-dir. 1 2 3 4 5 6. Burada ikinci hərf T-dir. Bu səfdir. 1 2 üçüncü hərf T-dir. Amma dedi dördüncü hərf olmalıdır. Bu da səfdir. 1 2 3 4 1 2 3 4. Deməli nə oldu? Dördüncü yerə görə 2 dənə variant getdi. O biri variantlarımız qaldı. Və davam edirəm. Bunları buradan silirəm. Keçirəm indi ikinci hərfimizə. Baxın ikinci hərf burdadır. İkinci də E hərfindir. E hərfi nə oldu? E hərfi qaldı öz yerində, ikinci idi, elə qaldı E hərfiniz, elə öz yerində. Onda nə oldu? Baxırıq ki, A hərfi də qaldı bax görə öz yerində. Onda ikinci Ü hərfi qalmalıdı öz yerində, ikinci hərf olmalıdı Ü. Baxın, ikinci hərf Ü-dür, Ü-dür və Ü-dür. Hər şey ödür. Düzdür? Və davam edirəm. İndi məsələn, hesaq, baxmıram arçıl, baxıram ordan burdan. Məsələn belə düşünün. Baxın, burada tutaq ki var. N hərfi sonluqda. Gelin fərqli baxaq da sondan getə gedək. N hərfi nə oldu? N hərfi axırıncı yerdən gəldi, dayandı 3-cü yerdə. Düzdür? Sonra baxın N hərfidir. Axırıncı yerdən gəldi, dayandı 3-cü yerdə. Axır üçün, axırda G hərfidir. G gəldi, dayandı 3-cü yerdə. 3-cü yerdə yenə də nədir? Hamısında G-dir. Ödür. Sonra fikrin verin. Bunları burdan silirəm və davam edirəm. D hərfi 4-cü də gəldi, dayandı harda? 1-ci yerdə. Q hərfi 4-cüdür, gəldi dayandı da birinci yerdə. O deməkdir ki, 4-cü hərfi ə gəlib dayanmalıdır. Harda? Birinci yerdə. Ə ilə başlamalıdsa ödür, ödür və ödür. Hələşi ödür. Artı sonlara yaxınlaşırıq və diqqətinizi fikrin verin. Burda A hərfidir. A hərfi nə oldu? A hərfi 5-cidir, gəldi dayandı elə öz 5-ci yerində. Bu hərfi 5-cidir, gəl dayandı öz 5-ci yerində ən də 5-ci idi. Diyanmalıdı öz 5-ci yerində. Baxın, 1 2 3 4 5 6-da dayanadı N. Bunu da sildik, bu da getdi və ən sonda, ən sonda deməli, baxın. Yazıb nə? N. N <laughs> nə oldu? N axırıncı yerdən gəldi 3-cü yerə. N. Yox, bunu bayaq dediyimənsa. Bunu dedik. Bir də bu hərfi deyib və sualın cavabı artıq bizdə. Alınsın. Baxın Y hərfi. Y hərfi burdadır. Bunu bayaq demədik. Burdan gəldi axırıncı yerə şəhər şey, də buradan gəldi axırıncı yerə və fərfer buradan gəlməlidir axırıncı yerə axırıncı ef olmalıdırsa bunu da sildik cavab qaldı b bəndə fişi şey verirsə bax bu bunu yazmağın ən qısa yoludur sadəcə indi izah elirik deyə hər hamıya aydın olsun deyə yavaş izah edirik ki siz tələbələrə rahat gəlsin amma sadəcə bilin ki bu sualların nömrələnməkdən isə bu cür həll etmək çox asandır indi bax deyə bilərsiniz ki Bu nömrə demək daha rahatdır, düzdür? Amma gəlin mənə hissə bu sualları çox sürətli yenidən izah edim. Məsələn, baxın, baxın e, bu sual. Siz də götürüb bu sualı rəqəmləyəsiz və çox vaxtınız gələcək. Yəni mən sizə bu sualı çox sürətli və çox sizə aid bilərəm, bəlkə ki, sualdan. Gəlin fikir verin. Baxın, Q hərfidir. Q hərfi nə olub? 1-ci yerdən getdi hara? 4-cü yerə. İndi A hərfidir. A hərfi nə idi? 1-ci yerdən gəldi hara? 4-cü yerə. Ə, 4-cü olmalıydı. 4-cü isə 1 2 3 4. 4-də H-dir. Səfdir. 1 2 3 4. 4-də M-dir səfdir. 2 dən variant getdi. Cavab oldu nə? 2 və 3. Bu qədər sadə. Fikri verirsə, siz hələ bunu nömrələyirdiniz. Amma hal bu şey çox sürətlə sualın cavab stolalığı. O deməkdir ki, yəni sualların əksəriyyətində bu üsulla həlləsəs çox sadə və çox sürətlidir sualın cavabı ortalığa çıxa-çıx. Yaxşı. Bu sual tiplə bildisə, hətta bunları çox uzatmıramam ki, vaxtınız getməsin və indi bu suallarda boş verirəm, əsas düşə biləcək sual tipləri var və bax elə bu sualdan başlayıram. Belə bir sualdır, deyir ki, tapıncüre bu sualın cavabı nədir? Günə baxanın kodu verilib. Deyir ki, bu verilən kodun cavabı nə olmalıdır? Diqqətlə fikr verin. İndi burada bir də məsələ var. Çox sadə üsulla bunu həll edək. Bunu da eyni qayda rəqəmlənmə ilə həll edə bilərsiniz. Sadəcə mən sizə bunu çox qısa yolla izah etməyi istəyirəm ki, bu sual sizdə alınsın. Nəyiniəməli lazımdır və nəyiniəməlisiz? Diqqətlə fikr verin. Nömrələmə vacib deyil. Yenə şifrə tapacağıq. Günə baxanın kodu verilib. Düzdür? gəlin, tapaq. Deyin nəyidir tap, tap bunu. Yazıram 1 2 3 4 5. Birə yazılıb, fikir verin, Z. Z bizdə yuxarıda harda da? Baxın burada, 5-də. 5-ci hərfi nədir? 1 2 3 4 5. B hərfi, düzdür? Deməli, birinci nin şifrəsi oldu B. Sonra ikinci hərf. İkinci hərf nədir yuxarıda? C. Düzdür? C. İndi mən baxıram ki, ikinci əlif sə, diqqətlə daha doğrusu, heç bunu belə göstərməyək, daha dəqiq göstərək. Bizə burada nə yazılıb diqqət? 2 şey? yazılıb D. Düzdür? Məndə yuxarıda D hardadır? D, D baxın 8-dədir. 8 nədir? 1 2 3 4, 4, 4 5, 5, 6, 7 8. Yəni gəlməlidir A. Sonra 3 falı göndər. 3 nədir məndə burada? Fikir verin, A-dır. Düzdür? Yuxarıda nə yazılıb A ya? 1 O demək ki, birinci hərflə baxırıq. Birinci hərf nədir? G. Gəldi. G hərfi. Davam edirik. Fişi verin. 4 Dördü yazdıq. Düzmiz nədir? C. Düzdür. Yuxarıda C nədir? 2. İki. İkinci hərfimiz nədir? U. Gəldi yazdıq U-nu artıq sual cavabı alındı. Fişi verin. Variantlar hamısı səhvdir. Cavab oldu nə? Baqıq. Yəni C bəndi. Yəni bu üsulla bu sualı çox sürətli tapmaq olur. İndi, indi. Gəlin baxaq məsələn bir az daha çətin sualına. Tutaq ki, Bakıra baxmaq istəyəm. Məsələn, məsələn, baxıram buna. Belə bir təsualdır. Deyir tapın görək, sual 39-a, sualın cavabı nədir? Yenə də in məntiqdən mən bunu həll edə bilərəm. Fikir verin. Yazıb 5 2 1 4 3. Yazıram 1 2 3 4 və 5. Və davam edirəm. Məndə burada veriləndə 1 nə verilib? X Bu deməkdir ki, yuxarıda məndə x hərfi var da. Baxın, burada 2-də. Düzdür? 2-də ikinci hərf nədir? U hərfi. U ilə başlayacağıq. Sonra yazım 2. 2-imiz nədir? F. Yuxarıda F hardadır? Baxıram, F-ə məsələn bax F burdadır, 8-də. 8-ci hərf nədir? 1 2 3 4 5 6 7 8. Yəni T. Yazdıq T-ni. Sonra 3. 3-ümüz nədir? T. Bu o deməkdir ki, yuxarı T adlı olmalıdır. T baxın burdadır. Bir də, bir nədir? S gəldi S. İndi başlamağı aldı U və S-lə. Bucür cavab ya E-dir ya B-dir. O birlər səftdir, o birlər siləbilərəm və yazıb 4. 4-ün üstü nədir? A. Yuxarıda A harda var? Baxın burada. 4-cü hərfi. 4-cü hərf nədir? 1 2 3 və 4. Yəni ı hərfi. İndi ı hərfidirsə, təbii ki E ye bəndi getdi, cavab oldu B bəndi. Amma da bu yerə sim gəlmiş isə məncə bunu sonuna çıxmaq lazımdır, düzdür? O cürdə baxıram 5-ə, 5 Beş nədir? U-du. Yuxarıda U har da var? Baxın bu 3-də. Üsünə də məndə 1, 2, 3-cü hərf M-dir də, düzdür? Gəlməlidir M. Oldu belə bir cavab. Utsum. Belə bir cavab yenə də B bəndində var. Yəni bu sual tiplərini bu qaydada həll etmək olar. Yaxşı, bu sualı da bildisə, çox uzatbıram. Vaxtınızı çox almaq istəmirəm deyə. Ona görə də bu tipləri boş verib kəsirəm artıq. Növbəti Şəbləli sual tipidir. Belə bir sual tipidir. Fişi belə deyir ki: Bu cədvələ baxın və cavab verin görəyik, bu cədvələ uyğun sualın cavabı hansı olmalıdır? Diqqətli nə fikir verin. Çox sadə sualdır və çox maraqlı bir sualdır. Yaddan çıxarmayın, cədvəl içərisində eyni simvollar, eyni simvollar, eyni yerdə qiymətlər olmalıdır. Məsələn, baxın. Burada m-dir, burada m-dir. O deməkdir ki, cədvəlinizdə həmin yerlərdə eyni simvollar olmalıdır. Baxırıq ki, 0-dır, 0-dır. 5-dir, 5-dir. 1-dir, 1-dir. 2-dir, 2-dir. Amma, amma fişi verin 4-dür, 5-dir. Bunlar eyni değillər deyə bu variant burdan silinir. Bağlı o biri variantlar qaldı öz yerində. Davam edirəm. Baxıram ki, məndə fişi verdi qaydından bura. E, məsələn, məsələn görüm burada. Məsələn baxın bunu düşün. Burada S-dir burda ədir. S və ə eyni simvollar deyillər. Düzdür? Bəs niyə həmin yerlərdə burada 1 ilə 1 yazılıb? Olmaz axı. Fərqli simvollardsa S və ə həmin onların yerində 1 ilə bir 1 yazıla bilməz. Ona görə B bəndi getdi. Və davam edirik. Baxırıq işə şey, bax buna. Burada adır, burada adır. 2 dənə a varsa həmin yerlərdə o deməkdir ki, eyni simvollardır bunlar. Fikir verin 3dür, 3dür. Ödür 5-də, 5-də ödəyir, amma 8-lə 7 ödəmir. Çünki eyni simvollar değillər. Onda 8-lə 7 olan variant da sildik burdan. Bu da getdi və ən sonda fikri verin, bu T-dir, T. Bu V-dir. Müxtəlif simvollardır. Amma fikri verin, bizdə A bəndində həmin yerlərdə 2-nə 2, 2, 2 verilib. T-nə V necə 2-2 ola bilər ki? Mümkün deyil də bu. Müxtəlif olmalıdır. Bunu da sildik. Sualın cavabı oldu nə? Deməli, D de bəndi. Çünki bizdə baxdıq ki, E bəndi səhvdir, eyni qaydada baxdıq ki, o biri variantlar hamısı səhvdir. Bir dənə hansı variantdan başqa D bəndindən başqa təzədən də bir dənə yoxlaya görəcəyik doğrudursa problem yoxdur. Baxırıq, bəli, həqiqət qaydasındadır. Əla. Bunu bildisə, bildisə, bax bu sualdır, eyni qaydada eyni suallardır bunlar hamısı. Hər tipindən sadəcə bir dənə deyirəm ki, tələbələrə aydın olsun. İndi baxın bu sual tipinə. Bu sual tipində oxlar baxdığı istiqamətlərçi var, yaddan çıxarmırsınız. Oxların baxdığı istiqamətlər mütləq, mütləq eyni simvol olmalıdır. Məsələn, fikir verin, yuxarı baxan oxlar budur, budur, budur və eyni qaydada baxırıq, başqa da yoxdur, düzdür? O deməkdir ki, bu simvollar eyni olmalıdır cədvəlimizdə. Sağa baxan oxlar eyni olmalıdır, sola baxan və aşağı baxanlar hamısı eyni olmalıdı. Da bunu da məncə özünüz həll edə biləcəksiniz. Çünki bayaqkının eyni sual tipidir. İndi gəlirəm nəyə? Gəldim baxın bu sual tiplərinə. Deyir tapın görək. Bu verilən şifrənin cavabı nədir? Sizə belə sual tipləri əvvəllər qabla düşüb və yenə də sizə bu sual tipləri qabla düşə bilər. Başlayaq. Deyin arjulay bu sualın cavabı nə ola bilər? Əvvəlcə siz mənə deyim görüm. Yəni ələri yazın görüm daha də da olsa. Bu N ilə başlay bilməz. Baxın, bu şifrə N ilə başlay bilməz. Bu şifrə E ilə başlay bilməz. Çünki E üçbucaq kvadratda, amma bizdə kvadratla başlayır. Üçbucaqdan yox. Ona görə E ilə başlay bilməz. Və yaxşı, bizim şifrəmiz E-dən başqa O ilə də başlay bilməz. Çünki O-umuzun əvvəlində də iki tərəf üçbucaq var. Bu da üçbucaqdır, amma bu kvadratla başlayır. Yəni şifrəmiz O ilə başlay bilməz. Şifrəmiz R-lə başlaya bilməz. Niyə? Niyə? Niyəsini də görək. Şifrə R-dən başlamaz. Çünki R şifrəsi nədir? Kvadrat üçbucaq. R-dən başlatsa, onda əvvəldə kvadrat üçbucaq gəlmir. Baxın, bizə 2 dənə kvadrat verilib. Olmaz. R-dən başlamırsa, bu 2 dənə variant sildik. Bunlar getdilər. Bəs ya şifrə N-lə bitə bilməz. O lazımdır, düzdür? Şifrə məsələn N-lə bitə bilməz. Çünki e nədir? Üçbucaq kvadrat. Sonluğu olmalı idi belə, əgər e ilə bitirsə. Amma sonunda ocaq bitmir. Deməli e-nin p edə bilməz. B bəndə getdi. İndi cav ya adi C-dir, onu da bilmək üçün bu sazı yoxlanılmalı idi. Tutsaq sual cavab A bəndidir, məsələn. İfimiz nədir? 2 dənə kvadrat. Ərimiz e nədir? Kvadrat üçbucaq. Oğumuz nədir? Üçbucaq, üçbucaq. Fimiz nədir? 2 dənə kvadrat. Belə bir cavab bizdə varmı? Bu cavabda yox. Üçbucaqdan say 2 dənədir. 3 dənə deyil. Ona görə deməli nə oldu? Bu getdi. Gəldik nəyə? C bənd. Təbii ki, sualın cavabı C bənd idi, amma yenə də gəlin maraq üçün C bəndni nəzəh edəyək. Fikir verin. Fdir. F-in kodu nədir? 2 dənə kvadrat. Baxın F. Rdir. Rimiz kvadrat üçbucaq. Yəni R. Er. Eimiz nədir? üsbucaq kvadrat. Yəni bura və f-imizdik kvadrat da sağ olduğuna fref. Yəni nə c bəndidir. Yəni fikri veririsizsə çox sürətliromda ya bunu birbaşa yazın və ya odur variantlar. Sizin artıq hansı tələbədə nə? Deməli, e, çətindirsə o qaydada bunu həll edə bilər. Səsdə e, problem varsa gözlüyün 10 saniyə mən e, gətirəm Mikrofona. Görəy səsi düzəldə bilər? Yox, yox. Səbirli olun, bir 10 saniyə mən gəlirəm. Aha, səsdə problem varsa problemi həll etmək əlimizdə 2 vur 2 olmalıdır yəqin ki. İndi səs sizə gəlirmi, gəlirmi, onu tam dəqiq bilmirəm. Səs gəlirsə, rəylərə qeyd edin, zəhmət olmasa. Səs yaxşıdır indi. Səs təmizdir. Səs tərdi yox, yox, rəylərə qeyd edin, çünki mən bilmirəm burada hı, baxa bilmirəm ona. Səs tam isə radikeli dilin. Əla, əla. Səs gəlirsə, əla, məşəmməl davam edə bilərik. Yəni dedim kimi bu sual tipində bu qaydada həll olur. Bu sual tipində bu qaydada həll edə bilərsiz. Yaxşı. Məncə davam edə bilərik. Və başlayaq. Tutaq ki, suala baxıram indi. Bu sual tiplər çox düşən sual tipli deyil. Yəni düşürsə çox düşən tiplər deyil deyə. Yaxşı gəldik bu sual tiplərinə. Məsələn fikir verin də yə. Məsələn bu sualdan başlayıram. Sual 108. Deyir ki, ıı, bu baxın bir saniyə. A. Bu sualda deyir ki, tapın görək sualın cavabı hansı variant olmalıdır? Belə bir sual. Yaddan çıxarmayın ki, bu tip sualları həll edəndə baxmalısınız variantlara. Çünki variantlara baxmadan sualın cavabını təbii ki, ala bilməzsiniz. Variantlara mütləq baxılmalıdır. Və bu 5 dənə variant nədir? 5 dənə variant bu verilən bir dənə sözlərin cavabıdır. Diqqətlə fikrini indi bura. Bunları burdan silirəm. Və gən artıq bunları həll edəcəyik. Baxırıq ki, məsələn bizim bu 1-ci sütunumuzda nə var? A'lar da, K'lər də, bir də hər S var, tək S var. 2 dənə A da, 2 dənə, deməli K-dır, bir də hər S-dir. Səsdə xışıltdı mən bilən yoxdur, çünki mən burada hələ-hazırda baxıram səs məsələsinə. Və mən kənardan deyillər, səs təmizdir. E, səs məsələsi. Ola bizim cihazlarda problem var nəsə. Deməli belə, indi baxırıq ki, 2 dənə A, 2 dənə K var, amma S e, təkdir. Onda deməli nə olmalıdı? Onda bu vəziyyətdə bizim S-imiz tək olmalıdırsa, baxmalısınız variantlara. Variantlarda birinci sütuna baxın. Çünki sizdə birinci əssutunsa siz də baxmalısınız birinci sütuna. Fişi verin. 5'dir, 3'dür, 1'dir, 5'dir, 1'dir. Bu vəziyyətdə bizdə indi baxırıq ki, burada 2 dənə hə, xışıltı ola bilsin ki, xışıltının səbəbini mən sanki bildim. Burada e, mikrofonda tərəpənmə var. Düzəldəcəyik bir tərə, düzəldəcəyik tərəpənmə olmasın deyə bunu. Burada yellənmə olur desən, ona görə A, belə. Deməli nə oldu? Bizdə belə Hə, bizdə belə baxırıq ki, indi birinci və ikinci sütunlara baxsaq, birinci sütunda 5-dir, 1-dir, 5-dir və 1-dir. 3 təkdir, demişəm. Onda tək olan 3, tək olan nə olmalıydı? Tək olan S olmalıydı. Düzdür? Çünki 3 təkdir, S də təkdir. Onda bütün buları burdan silirik. Deyirik ki, Simiz nə oldu? Simiz oldu 3. Əsimiz 3-dürsə, onda deməli nə oldu? Baxırıq, bu 3-lə başlayan variant hansıdır? 3515. Onu da yazırıq bura 5-i, bura 1-i, bura 5-i. Bu qədər sadə. Çünki sizdə 3-lə başlayan cavabdsa, onda deməli nə olmalıdır? 3-lə başlayan cavabdsa, o deməkdir ki, bu verilən həmin o söz, saka sözü D bəndi 3515-ə beş, uyğun gəlir yəni onda davam edirik. İndi Simiz 3dirsə, harda S gördün 3ü yazsan, çox sürətlə. Harda 5A gördün, 5 yazsan, çox sürətlə. Gözləmədən yazın bunları mütləq. Kımız 1dir. Harda K gördüyü 1ləri yapışdırın, keçsin. Və R er qaldı bir dənə. İndi baxın. 515-də Aımız da hə 5dir, 5dir. 515-nə başlayan bir dənə variant var da, A bəndi. 5154. Onda R er oldu 4, R də oldu 4. Hər şey tapıldı. Direkt tap nəyi? Kasa sözünü. K-miz 1-dir, A-mız 5-dir, S-miz 3-dür, A-mız 5-dir. Belə bir cavab nədir? B bəndi sualın cavabı A-dır. Əla, yaxşı. Bunu bildisə indi gəlin bunu bir çətinləşdirək. Bu çox rahat olur. bu bu çətinlər də var. Bir az çətinlərini işləyə bilərik. Baxıram baxıram bu suala. Daban antik kitab, balda və lakin. Direkt tapın görək burada verilən şifrə nə olmalıdır? Baxıram indi bu hissəyə. Yenədən bayaq kimi Məsələn baxıram birinci sutuna. Birinci sutunumuzda bizim kameradan bu tərəf çəksəm mənəcə daha ıı, yaxşıdır. İndi fikir verin bizdə burada birinci sutunumuzda baxırıq ki, ıı, D A K B L. Hərəsindən nə də hərəsindən bir dənədir. Düzdür? Am baxıram ki, A N İ A A. 3 sənə A var. 3 dənə A o deməkdir ki, siz də burada Və la sütunlarda 3 dənə eyni rəqəm olmalıdır. Bax bu deməkdir. Bunu anlamaq lazımdır ki, 3 dənə a o deməkdir ki, verilən variantlarda ikinci yerdə 3 dənə a olmalıdır. 3 dənə eyni rəqəm olmalıdır, doğrudur. Baxıram indi. İkinci sütunu deyə ikinci rəqəmlərə baxıram. 3 7 5 5 5. Düzdür? Deməli nə oldu? 3-lü 7-dir, 5-dir, 5-dir və 5-dir. Onda deməli nə olmalıdır? A nəçə olmalı aldı? Təbii ki, nə? 5. Səbəb nədir? Çünki variantlarda 3 dənə 5 var. Onda Göz yumulu ağlar yazın 5i səhv çıxsa da gəlib mənə burda üyəvi istəyənlər deyə bilərsiz çünki səhv çıxmayacaq. Götürdük ağlara 5 dər düzdük. Qonşular indi ki, az istimizə qışqırıq deyə. Deməli nə oldu? Ağlara 5 dər düzdük. 5 ilə bitən hansı variantdı? Təbii ki, nə? E bəndi. Onda bu yazıb bağda sözü. Bağda. Nə olmalıydı? E bəndi, 5 ilə bitən. Onda 1 5, 6 2 və 5 oldu nə? Baldanın kodu. Çünkü 5 ile biter. Bir tane variant var da. Harada B varsa bir yazın geçsin. Sürətlə gözləmədən. Vaxt gedir ağaç çünkü imtihanda. Hər saniye çok önemlidir. Elimiz 6'dır. Ellere 6'ları yapıştırın. Sonra D'imiz 2 olub. D'lere 2'ler yapıştırın geçsin. Və A'mız da 5'dir. İndi fikir verin. 6 5 ile başlayan hansı variantdır? Təbii ki C bende. Ondan oldu. Daha Yazıbı lakin sözü. onda nə oldu? 6 5 4 3 7. Bunu da yapışdırın getsin. K oldu 4, K oldu 4, i-imiz oldu nə? i-imiz oldu 3 3, n-imiz oldu nə? 7. Da tapılmayan bir dənə qaldı, heç nə, hər şey tapıldı. Ham hamısı alındı. Digər tap kitab sözünü. Kitab nədir? Baxın buraya yazılıb. 4 3 2 5 1. Uzun sözün qısası, sualın cavabı nə oldu? A bəndi. Bəli, yapışdırın getsin. Birbaşa sualın cavabı alınacaq. İndi bu sual tiplərini də mən sizə deməyə özmən borc bilirəm çünki bu sual tiplərindən sizə çox sual düşür. E, yayım uzun olacaq, bəli, çərə kimi burdayıq, yatmırıq, səhərə kimi bütün məntiqi inşallah öyrənəcəyik. Yayım 2 saat, 3 saat, 4 saat çəkə bilər, təbii ki, e, izləyib, yatmayib izleyenlər imtahanı təbii ki, bunun çox böyük xeyrin görəcək. Yazıb şərf, farə, şans, sərf, fərə. Deyir ki, bu verilən ə şifrəyə uyğun tapın görək sualın cavabı nə olmalı idi. Ba yenə belə kim kimi, eyni məntiqdir, eyni formadır, başlayırıq. Baxıram birinci sütunumuza. Şeydi, F-di, şeydi, S-di, F-di. Fikir versəsə, hərəsindən 2 dənədir, şeylərdən də, F-lərdən də. C təkdir. C təkdirsə, o deməkdir ki, o deməkdir ki, S-in şifrəsi Porpininci sütunda verilən nəticəsinə bir dənə olmalıdır. Baxırıq, 3dür, 8dir, 2, 3, 8dir. 2 təkdir, düzdür? 2 təkdir, S təkdir. Deməli N nə oldu? S oldu 2. Simiz 2diksə, onda bu 2 5 6 8 oldu bunun kodu 2 5 6 və 8. Onu da ələ, 5ləri yazırsınız, yəni yapışdırırsınız. Ərlərə altları yazırsınız sürətlə, evlərə 8ləri yazırsınız. Bunları yazdıq. Bunlar əla. İndi fişi verin. Bəlkə ki S2 daxil. Bu S də onda 2 olur. Düzdür? Son 2 ilə bitən budur. 3902. Onda 3902 də oldu. Bax həmin o şans sözünün kodu. Düzdür? Bir dənə qaldı şey o da oldu nə? 3. Hər şey tapıldı. Hər şey alındı. İndi nə edirik? Gəldik farə ilə şansın üstünə. Baxıram farə sözə. Farə kodu nədir? Bayaq tapmışıq. 8, deməli bu A9 da 8 9 6 və 5. Çıxılsın şans sözünün kodu nədir? Yuxarıda yazılıb 3 9 0 və 2. Deyir ki, bundan bunu çıx. Gəlin çıxaq. 8965 - 3902. Yəqin ki, hamı çıxmağı bilir, də mən sizə burada çıxmanı da öyrədə bilmərəm. Alınır 506 və 3. Belə bir cavab. İndi İnset səf özüm səf yazıram. Əriz nədir? 5. Onda 5ə ə yazırıq. 0-ımız endi. 6-ımız irdi, 3-ümüz ş. Alındı belə bir cavab: ə, in, ir er və ş. Yəni ş hərfi. Belə bir cavab hardadır? Diqqətlə baxırıq. Çünki variantlar bir-birinə oxşuyurdu ya. Ona görə sualın cavabı nə oldu? D bəndi. Əla. Bunu bildik, bunu anladıqsa, şifrə bu tipini də bildisə, da məncə şifrə bu qədər Şüfayət, çünki bunlar hamısı eyni sual tiplərdir. Şifrəni yekunlaşdırıb keçirik məntiqin ikinci mövzusu, riyazi əməllər mövzusu. Fikir verirsə, riyazi əməllər mövzusu gəldi, çıxdı ortalığa və riyazi əməlləri indi işləyə bilərik. Riyazi əməllər mövzuna fikir verin. Bu mövzu çətin mövzu sayılmır, imtahanlarda çox sual düşür, 1 və ya 2 sual sayı düşə bilər. Gəlin başlayaq. Ən sadələrindən başlayıram. Fikir verin. İndi ən sadə bir dənəsini deyim. Sətdən də təbii ki, deyəcəm. Məsələn, baxıram baxıram elə bu suala. Deyir ki, 13-cü sualımız. M ulduz n = m kvadratı + 7 mn. Deməli, baxırıq ki, indi ulduzun sol tərəfində 6-dır. Ulduzun sol tərəfində m. Deməli, nə oldu? M-miz oldu 6. Yazırıq m-ə 6-nı. m-ə yazdıq 6-nı, m-ə yazdıq 6-nı. Ulduzun sağ tərəfində n-dir, sağında 1-dir. Deməli, nə oldu? n-imiz də oldu 1. Yəni 6-nın kvadratı üstə gəl 7 vuraq 6 vuraq 1. Çünki nəyə görə bu vəddədi yaxşı m6-dır, n dəki 1-dir. 6-nın kvadratı 36-dır. 7 vuraq 6 da 42-dir. Bunların cəmini eləyir 78. Yəni b bəndidir. Bu qədər sadə. Sonra sürətli izah edəm, çox uzatmıram. Gəldim sual 15-ə. Belə sual altı tiplərdir. Diqqətlə fikir verin. İşarə sol tərəfində yazıb 3a kubu sağa yazıb 81. Tələbələr kub, kvadrat görəndə elə bilir ki, şeytan görürlər, cin görürlər. Şeytan, cin görmək lazım deyil. Sadəcə sualı rahat rahat həlləmək lazımdır. İşarənin solunda 3a kubudu. Yazın 3a kubu işarənin sol tərəfi = işarənin sol tərəfi 81-ə. Dedi axı, sol-sola uyğundu, sağ-sağa uyğundu. İndi a-nın kubu bərabərdir 81/3. Yəni 27. Onda nə elkubu 27. -di? Təbii ki, 3-ün. Deməli nə oldu? A-mız oldu 3. Yazırıq A-ya 3-ü. Və davam edirik. İşarənin sağ tərəfi 2B-dir, sağı isə 10. Deməli nə oldu? Yazıram 2B = 10. Onda 10/2 on B-miz də oldu nə? 5. B də oldu 5. İndi 3 ilə 5-in cəmi nədir? 8. 2-yə vuran da nəçi eləyir? 16. Deməli nə oldu? Cavab oldu. Yə, bəndə sürətlə yazırsız. Vaxtınız imtahanında getməsini deyə. Yəni bu qaydada bu sualı həll etmək mümkündür və alınır. Davam edirəm. Bu sualları sürətlə izah edirəm. Çünki bu suallar çox vacib sual tipləridir. Bu sualdan da başlayıram. Sual 8. 18-ci sual. Fikir verin. İki ayrı şəkilədir. Biri kvadratdır, o biri isə dairə. Deməli nə oldu? Birinci başlayırsınız mötərzənin daxilindən 8 kvadrat 3. Hardadır? Bax burada. İşarənin solunda 8dir, solunda 2a. Yazın 2a = 8. Təbii ki onda a neçə olmalıydı? 4. Çünki 2a = 8 isə a = 8/2, yəni 4. Deməli nə oldu? a-mız oldu 4. Və işarənin sağ tərəfi 3dür, sağı 3b-nin kvadratı. Yazsan 3b-nin kvadratı = 3. -ə. Bu da o deməkdir ki, b-nin kvadratı bərabərdir 3 bölünsün 3, yəni 1. Nəyin kvadratı 1dir, ay həstələbələr? Təbii ki 1-in b də oldu nə, 1. Onda b də oldu 1. İndi 2 vurax 4, bura yazıram 2 vurax 4 üstə 1. Bu nə çevir? Təbii ki 9. Deməli nə oldu? Bu hissənin cavabı oldu nə? 9. Onda bütün bu artıq yazılar hamısını burdan silirəm və Deyirəm ki, bizdə verilən birinci mötərizənin cavabı oldu nə? 9. Bunu sildik, yazdık 9 üstə gəl. Kəsdik o birinci mötərizə. 4 yumru 2. Gətirdin, götürdün, yazdın. Bax yumru da öz yerinə. İşarənin sol tərəfi 4'dür. Solu 4a yaz. 4a = 4. Təbii ki a neçə olmalıdır? 1. İşarənin sağ tərəfi b-dir, sağı da 2-dir. b də oldu nə? 2. Yaz yerin həlllədə 2 - 1, yəni nə? 1 onda deməli nə olur? Deməli bu hissənin cavabı da oldu nə? 1. İndi bayaq buranın cavabı 9 idi, buranın cavabı da 1 idi. Buların cəmində nə alınar? 10. 10 cavabı da hardadır? Yəqin ki C bəndindədir də. Sualın cavabı nə olur? Deməli C bəndi. Əla. Əla. Bu da məlumdursa, bu da bilinirsə bir az çətinlərindən işləyək. Bunlar hamısı rahat-rahat suallardı. Mən çətin suallardan işləmək istəyirəm. Çünki asan suallar deyirik, tələbələr bəzən oları onsta rahat rahat işləyə bilər. Əla, bu sualı işləyək. Sual 29. Fikri verin. Burada biraz mənfi məsələ də var deyə tələbələr ona görə mənfi çaşdılar, mənfisdə. Bəli, bəli, sabah kimi burdayıq. Yatdı, yoxdur bu gecə. Bu gecə məntiqin bütün mövzularını təkrərləmiş olacağıq. Tələbələr təkrər istəyirdilər. Bu da sizə təkrər. Səhər saatlarından da dərsimiz çox olur deyə canla sa bilmirik, ancaq axşam saatlarında canlı açırıq. Və sizlər də çox sağ olun ki, izləyirsiniz. Hal-hazırda 177, daha doğrusu 200 nəfər izləyir. E, bu say inanıram ki, hələ bu qədər qalacaq düz yayımın axırına kimi. Başlayaq. Tutaq ki, bax burdan başlayıram mötərizədən. İşarə hardadır? Bax burada. Yaz, işarənin sol tərəfi 3a-dır, solu 21. 3a bərabərdir 21-dirsə, təbii ki, a bərabərdir 21 bölə 3. Yəni 7. Deməli a'mız oldu 7 və işarənin sağ tərəfi 7b idi. Sağı 35. Yaz 7b = 35-dirsə, b, beşdirsə, b neçə olur? 35 / 7. Yəni nə? Təbii ki, 5. İndi a'mız 7-dir, b'miz 5-dir. Yaz yerinə həlllə də 7 + 5 / 2. Neçə eləyir? Elir 6-a. Deməli nə oldu? 6 bizdə buranın cavabıdır. Biz də o üstə aşağıdan gəldik, mötərizədən. Deməli nə oldu? Aşağının cavabı oldu 6. Artı xətləri sürətlə silirəm. Tələbələr bunu görəndə çaşırlar çünki. Bura oldu 6. Gəldim bu qismə ötərsiyə. 8 romb 64. Rom məndə hardadır? Bax, burada. İşarənin solu 8-dir, solu 4-ə. 4a bərabər 8 isə a-mız təbii ki, olmalıdır. 2. Və eyni qaydada işarənin sağı b-nin kubu bərabər nə? 64. Nəyin kubu 64-dür? Təbii ki, 4-dür. b də oldu nə? 4. İndi a-mız 2-dir, b-miz 4-dür. Düzdür? Yaz yerinə həlllə də olur nə? 4 - 2 + 5. Necə eləyir? 7. Deməli nə oldu? Buranın cavabı da oldu nə? 7. Onu da artıq xətləri də belə burdan silirik və və. Dedi ki, bu 1-ci mötərizənin cavabı demişdik 6-da, 11-də yazmışıq. Buranın cavabı 6-dır, b bu heç. Bunun cavabı da oldu nə? 7. İndi baxırıq qareymlik qareymin solunda 6 alan da, sağında 7. Bu qareymli hardadır? Baxın burada. A-mız 6 da, B-miz 7 da. Ondan nə olur? 6 vurax 7 üstəgəl 6 nəçi eləyir? 48. Deməli nə oldu? Sualın cavabı oldu C bəndi 48. Yəni fikir verirsinizsə, bax suallar hamısı rahat rahat həll olunan suallardandır. Sadəcə tələbə biraz cəhd eləsə, o sualları çox rahat işləmə qabiliyyətinə malikdir. Onda bildisə, bunu da bildisə, gəlirəm bu sual tiplərinə. Fikir edin, belə sual tipləri də düşə bilər, neyəsiniz? Niy İşarə burdadır. İşarənin sol tərəfində 6-dır. 6-dan alınıb nə? 42. Deyin günün mənə, necə 6-dan 42 alınar? Təbii ki, biz 6-nı əgər vursaq 7-yə olur nə? 42. Düzdür? Bəs necə B-dən 3B alınır bilər? B-nı da vursaq 3-ə alanlar nə? 3b. Deməli nə oldu? Sol tərəfə vursam 7-yə, bu sol tərəfdə. Sağ tərəfə vursam 3-ə, alanlar nə? 42 üstə gəl 3b. Bəs görək ikincidə ödəyirmi? Bu 4dür də. 4-ü vururam nəyə? 7-yə. 4 x 7 = 28. Üstə gəl bu da 2-dir. 2-ni vururam nəyə? 3-ə. Yoxulayaq. 28 + 6 həqiqətən alınır 34. Deməli doğrudur hər şey. Onda nə edəcəyik? Onda Mən də deməli nəyin yecəm baxıram bura. Solda 5dir, 5i vururam nəyə? 7yə. Sağda 9dır. 9u nəyə vurduq? 3ə. 5 vur 7 35dir. 9 vur 3 də nədir? 27. Buların cəmi neçə eləyir? Təbii ki 62. Tələbələr bəzən toplayıb buna əldəşdirirlər. Düz toplayın. Əldəşi nədir? Cavab olmalıdır 62. Ona görə sualın cavabı A bəndidir. Yaxşı, bunu bildik, səhifələrdə rəylərdə yazırlar, oxuyuram. Elə kurs tələbləri deyim, onlar çoxsu. Məni güldürs burada. Deməli, tutaq ki, bax elə bu sualdan başlayıram. Sual 40. Fikiri şey verin. 7 xaç xərəsliyə də buna. 7 xaç xərəsli B = 50 + B / 4. Nəniyəcəyi burada? Deməli, belə 7-dən alıb nə? 50. Necə ala bilər? 7-nin kvadratının üstə nə gələrəm? 1. 50 alınar, düzdür? kən onda yoxlayaq. Yoxlamaq lazımdır təbii ki. Yenə bunu iki hissəy bölürəm. 7-dən 50 almaq üçün 7-nin kvadratı üstəgəl nə 1. Bəs yaxşı, b-dən alınmalıdır b bölək 4. Bəs onda nə olur? B bölünür 4-ə. Deməli sağ tərəfin kvadratı üstəgəl 1 üstəgəl sol ə sol tərəfin kvadratı 1 üstəg sağ tərəf bölünsün 4. Bu məntiqdir burada bayaq dediyimiz. İndi burada 2dir. 2-nin kvadratı üstəg 1 üstəg bu 16-nı 4-ə bölmək lazımdır. Hesablayaq. 2-nin kvadratı 4dür, 1 gəlirik və gəlirik 16/4, yəni 4. Cavab neçə edir? 9. Həqiqətən ödür. Onda nolmalıdı. 4-ün kvadratı üstəg 1 üstəg 32 bölünsün nə? 4. Cavabın nə olacaq? 16 + 1 + 8. Belə bir cavab təbii ki olmalıdı nə? 16 + 9 da, yəni 25. Deməli nə oldu? Sualın cavabı oldu. Bax elə D bəndinin özü. Yaxşı, yaxşı. Bu suallar bilincə də bu sualları uzatmağın mənası yoxdur. Gəlirəm tələbələrin çox sevdiyi bu sual tiplərinə. Tələbələr deyirlər ki, keşlə qəbulda bu suallardan 50 dənə sual düşə, amma çox təəssüf ki, 50 sual 50 də Bu mövzudan sətsə düşə bilməz. Diqqətlə fikirləyin bura. Ulduzun solunda adır. Ulduzun solunda 9. Deməli nə oldu? A'mız oldu nə? A'mız oldu 9. Götürüb o dəqiqə a'nı yazıb burada həlləməyin. Əvvəl şərt yoxlamaq lazımdır. A'mız 9-sa, 9, 9 4-ə bərabərdirmi? Deyiririk yox. Bərabər deyilsə bunu burdan sildik. 9 4-dən kiçikdirmi? Yox. Yoxdursa bunu burdan sildik. Baş 9 4-dən böyükdürmü? Hə, böyükdür. Onda bu həll olmalıdır. Bir az xətti pis etmişdim. Həll olmalıdır. Baxın, bax bu hissə. Aımız 9-dusa, gəl həll edək. 9-un kvadratı çıxılsın 1, yəni 81 - 1 cavabı nə olar? 80. Deməli nə oldu? Sualın cavabı oldu E bəndi 80. Baxın, bu qayda həll olan suallardandır və özüm sürətli izah edirəm ki, hamı da çox rahat sualın cavabına gələsinsin. Yaxşı, növbəti sualımız. Fikir ver diqqətlə bura. Belə bu sual tiplərindən çətin sual izah edəyək. Tutaq ki, bax elə bir az, bax elə bu sual olsun məsələn. Sual 46. Yazıb ki, 1x3 və x5. Nə edəcəyik? Əvvəlcə başlayaq mötərizənin daxilindən. Mötərizə bizdə burdadır. İşarə də bizdə burdadır. Solunda 1 idi, ağımız oldu 1, sağında b idi, bimiz oldu nə? 3. Şərt yoxlanmalıdır. Baxın, ağımız 1 idi, bimiz 3-dür. Bir üstən böyüşdürmü? Yox. A1-dir, B3-dür. 1 = yox. Amma A1-dir, B3-dür. 1 3-dən kiçidirmi? Hə. Bax bu həll olmalıdır. B-nin kubu, yəni 3-ün kubu, axı ah, B-yimiz 3-dür. Çıxılsın 2 vuraq A-mız da 1 də 1. Nəçə elədir bu? 27 - 2, yəni 25. Demək tapdığımız 25. Bax bu mötərizənin cavabıdır birinci mötərizə. Onda bütün artıq yazıları burdan silirəm və birbaşa deyirəm ki birinci mötərizənin cavabı nə oldu? Bax elə 25-in ölsə bu oldu 25. Bunu burdan sildik. Bu oldu 25. Və davam edirik. İndi burada yenə x var. 25x 5 tapılmalıdır, düzdür? İşarə bizdə hardadır? Baxın burada. A-mız 25-dir, B-miz 5. Bağaq kimi həllləmək lazımdır. A 25 B 5dirsə bərabər deyillər. Səhvdir. A 25, B 5. Kiçikdir. Səhvdir. Və A 25, B isə 5. Bu bundan böyükdür. Tamamilə doğrudur. Onda yaz yerinə həllə sualın cavabını alansın. 5 * 25 - 5-in kvadratı. Yəni 125 - 25, yəni nə 100 Demə, nə oldu? Soğan cavabı da oldu. Bax elə, yüzün özü. Fikir versə, çətin suallar deyillər, rahat suallardı. Ona görə bu sual tiplərini mən sizə izah edirəm ki, hər sual tipindən ən az bir dənə sual görə biləcəksiniz. Yaxşı, bu sual tipini də bildisə, gördüsə, bu tipləri də uzatmırıq və davam edirik. Gəlirəm, gəlirəm. Təbii ki, mən sizə bu gün burada çox düşən sual tiplərini izah edirəm deyə. Ona görə də bütün suallara toxunmayacam, daha çox Çox düşən sual tiplərinə zəhir edirəm. İndi İndi məsələn baxın, burada belə sual tipləri var. Sual 84 bu sualda çox düşən sual tiplərinə aiddir. A telefon B bərabərdir 3 vurulsun A üstəgəl B çıxılsın A telefon D. Nə etmək lazımdır? Deyir ki, tap 4 telefon 6-nı, düzdür? Yazın yerinə 4 telefon 6-nı. Solumda 4dür, solumda A-dır, sağında 6, sağında B. A-mız oldu 4. B'miz oldu 6. A'mız oldu 4. B'miz oldu 6. A'mız oldu 4. B'miz oldu 6. İndi maraq üçün tələbəyə rahat gəlsin deyə 4 telefon işarəsi 6-ya deyirəm bir dənə x. Belə deyirəm ki, tələbəyə rahat gəlsin. Baxın buna x dedim. Onda bu da x olur, düzdür? Bunların yerine mən x-i əgər ki yazsam, nə alınır? Alınır x bərabərdir. 3 vurulsun. 4+6-n cəmi 10 da xə, yəni 10 -sın nə x. Deməli nə oldu? 4+6-n yerinə x dedik. İndi gəl həll edək. x bərabərdir 30 -sın nə x. X atıram sol tərəfə. x+x bərabərdir nə? 30 2x bərabərdir 30 x-dən oldu 15. Dedi x nəyin cavabıdır? Təbii ki 4+6-nın cavabıdır da. Deməli nə olur? Sualın cavabı olur. Bax elə. Yeah band 15. Mən biraz ordan-burdan yazıram ki, boş yer tapaq kimi yazıram ki, sizlər də deməli bunu bu qaydada boş yer tapıb yaza biləsiniz. Yaxı şam. Bunu bildik, bu tipləri də bildik. Çox uzatmıram bu tipləri, çünki eyni tiplər deyib başınızı ağrıtmaq istəmirəm və gəldim indi bu bir sual tiplərinə. Fişi verin. Bu sual tiplərindən də bizə qəbulda suallar düşür. Bu sual tiplərində göstərmək lazımdır. Bax bu sual tipləri. Birinci sual 94. Bu sual tipin necədir? Bu asan sualdır, çətin sualdır. Ona görə də diqqətinə qulaq asın. Dir kitabın 5 qara yumru, 3 ulduz, 5 qarda, 4 qarda, 2. Düzdür? Gəlin tapaq. Başdıran birinci vaxt burdan. 5 qara yumru 3. Hardadır? Baxın burda. Yazsın A-ya 5, B-yə 3. Yazsın A-ya 5, B-yə 3, B3. Düzdür? Davam edirik. İndi 5 qarda z 3. Bizdə hardadır? Baxın burada. A 5-dir, B 3-dür. Yazsın A-ya 5, dir b 3 dür yazsın a ya 5 b 3. İndi 5 ulduz, bəs B hardadır? O da baxın burada düzdür. A 5, B 3. Onu da yazsan 5 üstə gel 3 üstə gel 5 bura olsun 3. Bu ne eləyir? Olur 8 üstə 15, yəni nə? 20 3. Demə nə oldu? 23 oldu bizdə haranca? Baxın, buranın cavabı. Biz o hissəyə hardan gəldik? Yuxarıdan gəldik, düzdür? Bura oldu 23. Axı bu 2-yə vurub bir dənə də onu da yazıram. 2 burax 23, yəni nə? 46. 46 oldu məndə haranca? Baxın, buranın cavabı. Düzdür? Məndə o hissəyə baxın, yuxarıdan burdan gəlmişdim. Bu da oldu 46. Onu da yazıram. 46 çıxılsın 2 buru 3 nədir? 6-dır, düzdür? Burdan alınır nə? həbuki 40. 40 məndə haranın cavabıdır? Baxın buranın cavabıdır. Mən də o hissəyə aşağıdan gəlmişdim. Deməli nə oldu? Aşağıının cavabı oldu nə? 40. Deməli, nə oldu? Aşağıının cavabı 40 oltsa, onda bütün bu hängəmanı burdan silirəm. Bir də nə bildim ki, hələ bu boyda hängəman? Bir də nə o qara dairənin cavabı imiş. Damcı işarəsinin cavabı imiş. Yəni nə oldu? Həmen damcı oldu bizdə. Deməli 40. Bu olsun burdan. Və davam edirəm. Gələn 4 qadınatı 2-yə. Bu işarə məndə hardadır? Baxın burada. A-mız 4-dür, B-yimiz 2. Yazın A-ya 4, B-yə 2-ni. Bu işarə bir baxın bizdə burdadır. A4, B2 və onda A-ya 4, B-yə 2, A-ya 4, B-yə 2 yazın. Yəni 6+8, yəni 14. Bu oldu 14. 14 bizdə hər hansı cavabıdır. 14 bizdə buranın cavabıdır. Biz o üst səyi yuxarıdan gəldik. 2 vurulsun var da 2 * 14 neçə eləyirik? 28 der təbii ki. 28 bizdə cavab. Baxın buranın cavabıdır. Biz yenə o hissəyə gəldik. Bu da 28 idi. Bu 28dsa, daha doğrusu, hə biz heç onu baxmadıq. Onu da deyək, yuxarıdan gəlmədi biz o hissə. O aşağıdan gəlmişdik. Deməli nə oldu? Alınsa 28, 28 bizdə. Baxın bu aşağının cavabıdır. Deməli nə oldu? Bu da oldu bizdə. Bax elə 28. Onu da bütün yenə bu hänganı burdan silirik və deyirik ki, aşağı sağ mötərzənin cavabı oldu nə? Bu da oldu bizdə 28. Buranın cavabı 40 idi. Olbisi 28. Arada var belə bir dənə ulduz. Həmin ulduz bizdə hardadır? Baxın, bax elə burda. Yaz yerinə həllə. Amız 40dır, B-mizsə 20, 8. Onda nə olur? Yazırıq. A 40 da axı, B 28-dir. A 40dır, B 28-dir. Onda 43^28 üstə, üstə gəl 40 vurax 28. Deməli nə olmalıdır? 40 üstə gəl 28 deyəndə bucam eləyir 68 üstə gəl 40 vurax 28. Bu da eləyir 0, sonluğu 2 və deməli 112. Toplayanda bular da olur 1188. Belə bir cavab hardadır? B bəndində. Yenə yəni, fikir verirsə, bax bu qaydada bunları həllləyə bilər. Yəni bu sual tiplərini bu qaydada həll edə bilərsiz. Fişi şey versə mən isə çətin suallardan birini də izah elədim ki, bunları həlli qaydasını öyrənə biləsiniz. Gəlin sizə bir dənə də son sual izah edim bu mövzuna bağlı və bu mövzunu da yekunlaşdıraq. Tutaq ki, bu sualdan başlayıram. Diye kitabıncığı bu sualda, bax bu 10 qara yumru 6 nəy verir sizə? Yaddan çıxarmayın ki, yaddan çıxarmayın ki, bunu həll etmək üçün sual sadələşməlidir və gəlin yazaq həmin o ədədləri öz yerinə bu işarə 10-dur, sağı 6-dır. Sol və sağ verilib. Şəkilə baxanda burdadır. Yazıram A-ya 10, B-yə 6. Onda B 6-dır, A-mız 10-dur. A-mız 10-dur, B-miz 6-dır. Yəni nə olar? Burdan yazıram. Deməli, baxın bu 4-lə 10-alt ixtisar getdi, aşağıda qaldı nə? 4. Düzdür? Deməli A alındı, alındı ki 10, qara yumru 6 bölünsün 4 bərabərdir. 10 vuraq 6, yəni 60. Üstə gəl 10-un kvadratı, yəni 100 bölünsün. 10 üstə gəl 5 vuraq 6, yəni 30. Bu nəçə eləyir? 60 üstə gəl 100, 160 bölək 40. Bu da nəçə eləyir? 4. Düzdür? Deməli nə oldu? 10 qara yumru 6 bölünsün 4 bərabər oldu nəhayət 4-ə. Onda 10 Qara yumru 6 bərabərdir 4 vurulsa 4. Yəni nə? 16-ya. Yə? Yə. Deməli nə oldu? Bu boyda həngə alma sualdır. Cavabı çox rahatdır. Nə? 16-a. Fikir verirsə, yəni çox sadə ola məndə bunu həll etdim. Bunu sizə başqa oğlanla də bilərdim ki, ay bunu tənasüf kimi həll eləyin. Çox uzun gedir. Tələbənin beyni yanır baxdı o vəziyyətdə. Beynimiz yanmasın deyə çox sadə bu sualı bu qayda ilə həll eləyə bilərsiniz. Baxın, bu da eyni sualdır, bu da eynisə. Bunlar hamısı eyni yeyni suallardır və bunları bu qayda ilə həll eləyə bilərsiz. Yaxşı. Bunu bildisə riyazi əməllər mövzusunda baxıram artıq nə çətin sual qalmadı. Hə, cavablar yazdıq. Gəldik şəklin analizi mövzusuna. Bu mövzudan qəbula 2 sual düşür. İkisindən də deyəcəm indizə və görərik ki, necə həll olur. Asanların yox, çətinlərindən izə edib belə bu sualdan başlayıram. Fişi verin. Dir tapın görə bu sualımızda Bizdə x və y nə olmalıdır? Diqqətlə fikir verin. Bunu yazmaq üçün çox sadə bir yollar. Götürürsüz, bağırsınız, bağlantılardan neçə xətt çıxdığını. Məsələn, baxın ki, K-dan neçə xətt çıxır? K-dan 1 xətt çıxır, düzdür? K yazırıq 1. B-dən 1, 2, 3, 4, 5 xətt çıxır. Yazdım B-yə 5. O-dan 2 xətt çıxır. Yazdım 2. Z-dən 4 xətt çıxır. Yazdım 4. T-dən 3 xətt çıxır. Yazdım 3. F-dən 3 xətt çıxır, yazdın 3. Düzdür? İndi eyni məntiqi yazmalısınız bu verilən sağ tərəfə. Baxın, bu dairədən 1, 2, 3 xətt çıxır, yazdık 3. Burdan 5 xətt çıxır, yazdık 5. Burdan 2 xətt çıxır, 2. Burdan 4 xətt çıxır, 4. 3 xətt çıxır, 3. 1 xətt çıxır, 1. Fikir verin 5-dən bir dənədir, 5-dən yenə bir dənədir. Deməli nə oldu? X-imiz nə oldu? x'imiz oldu b. X'imiz b-dsə cavab başlamalıdır b ilə a. Sonra deməli, deməli, deməli bu bmədi nəcisdir yoxsa? E və c şey bəndi getdi. Qaldı b ilə d bəndi. Daha mən deyirəm. 2 xətt çıxan hansıdır? O'dur, düzdür? 2 xətt çıxan hansıdır? Y. Deməli nə oldu? Y də oldu o. Y də otsa cavab oldu bo. Amma mən sizə bunu hamısını izah edim. 4 xətt çıxan nədir? 4 xətt çıxan fikri verin. 4 xətt çıxan Z-dir, bu da oldu nə? Z 1 xətt çıxan K-dır, bu da oldu nə? K. Qaldı 3 tər. İndi fikri verin ki, üçtərimiz nə olmalıydı? O tapılmalıydı, düzdür? Bəs yaxşı, bizim üçümüz nələr ola bilər? Baxırıq ki, üçtərimiz həm T-də, həm F-də deyə. Mən bura T, bura F deyə bilərəm və yaxud da əksinə, bura T, bura F deyə bilərəm. Çünki bu T-nin qonşuları Z-dir, B-dir və F-dir. Əgər inə qonşuları zətdi, t-dir, b-dir, qonşular eynidir deyə bunu tapmaq olmur. Amma sualın cavabı onsuz da əvvəzdən bax elə tapılmışdı. Yaxşı, bunu bildisə növbəti suala keçirəm. Bir az çətin oğlum təbii ki, bu çünki bu çox rahat idi. Baq dediyim kimi və elə baxın bu sualdan başlamaq istədim. Belə bir sualdır, gəl həll edək. Fikir verin. 5-dən çıxsa çıxır 1 2 3. 3-dən 1 2 3 xətt çıxır. T-dən 1 2 xətt çıxır. 4-dən 1 2 3 4 xətt çıxır, 8-dən 2 xətt çıxır, 2-dən isə 4 xətt çıxır. Bunları yazdıq. Eyni məntiqi biz tətbiq etməliyik hara? Təbii ki, baxın bizdə verilən bu sağ tərəfə. Burdan 2 xətt çıxır. Burdan 3 xətt çıxır. Burdan 2 xətt çıxır, burdan 1 2 3 4 xətt çıxır, burdan 3 xətt və burdan 4 xətt çıxır. Düzdür? İndi fikir verisiniz nəyə? Fikirlərin ki, ikidə çıxanlar İki xətt çıxan məndə bax budur və budur. Bu iki xətt çıxanın qonşularından 3 və 4 xətt çıxır. Düzdür? Gəlin yoxlayaq. Məndə burada iki xətt çıxan. Bunun qonşularından isə fikirlə 4 və 4 xətt çıxır. Deməli nə oldu? Bu 7 həmin o B ola bilməz. Çünki 7-nin qonşularından 4 və 3 xətt çıxır amma sən də sağ tərəfdə həmin o B-nin qonşularından 4 dənə xətt çıxır deyə bu olmaz. Amma fikir verin. Bu səndə həmin o verilən 7 idi. Niyə? Çünki fikir verin 7-nin qonşularından 4 və 3 xətt çıxır, 7-nin qonşularından 4 və 3 xətt çıxır. Deməli tapdıq ki, bu oldu 7. Yetdi. Bu 7-dirsə, onda o birisi 2 dənəli var, ha, hə, 8. O da nə oldu? B qiyməti B oldu 8. B 8-dirsə, B, E və D bəndləri getdi, qaldı A ilə C bəndi. İndi baxıram ki, baxıram ki. Bizdə 7-nin qonşuları 4-dürlü və 3-dürlüdür. 4-dürlünün qiyməti 4-dür, 3-dürlünün qiyməti 3-dür. Onda deməli nə oldu? 4-dürlünün qiyməti 7-nin qonşuları, 4-dürlünün qiyməti a 4 olmalıdır, 3-dürlünün qiyməti 3 olmalıdır. Deməli nə oldu? a-mız da oldu 4. Bu qədər sadə. Sualın cavabı nə olur? C bəndidir. İndi yəni bax bu sualı bu qayda da həll edə bilərsiniz. Yəni çətin sual deyil. Çox sadə suallardan biridir. Əla, bunu bildisə, bunu da məncə burdan ləğv edə bilərik. Bunlar hamısı ə, ləğv olunsun, bunları uzatmayaq. Gəldik məsələn bu sual tiplərinə. Deyir ki, məsələn, elə bu sualdan başlayıram, ən sadəsindən başlayım, ən çətindənə doğru. Bax elə bu sualdan başlayırıq. Deyir ki, bu sual Sual yerinə hansı cavab variantı o aldı? Diqqətlə fikirləşin. Sual yerində elə bir variantı olmaq şəri, o mütləq formada ödəsin. Qayda var, bir dənə qayda. Həm müşə ödəyir. Neyniyəsiz? Çox sadə. Baxın, bu ikisində olan hər hansısa bir xəttin hər hansısa biri baxın, burada yoxdusa, deməli mütləq cavabda olmalıdır. Təzədən deyirəm, bu ikisində olan xətlərin hər hansısa biri baxın, bunda yoxdusa, Deməli mütləq cavabda olmalıdır. Varsa cavabda olmayacaq. Bunu bir yığıra qeyd eləyin. Bu ikisindən olan xəttlərin hansı burada yoxdusa cavabda olmalıdır, varsa cavabda olmayacaq. Başladıq. Baxıram ki, indi mən sürətli deyəcəm vaxt yetməsin. Baxın bu xətt. Bu xətt bizdə burada var, yox. Deməli mütləq cavabda olmalıdır. Cavabda olmalıdırsa baxırıq ki, B bəndində yoxdur. B bəndi getdi. Sonra baxırıq ki, C bəndində var, E bəndində var, D bəndində var, A bəndində var. Davam edirəm. Baxın, bizim bu xəttimiz burada var mı? Yox. Demə, mütləq cavabda olmalıdır. Cavabda olmalıdırsa, baxırıq ki, E bəndində yoxdur. E bəndində eyni qaydada silindi. Sonra davam edirəm. Baxıram ki, bax bizim məsələn verilən bu xəttimiz burada var mı? Solda. Yox. Cavabı mütləq olmalıdı. Cavabda olmamasısa C bəndi verilmir. C bəndi getdi, qaldı A ilə D bəndi və ən sonda bizim baxın bu xəttimiz burada varmı? Bəli var, düzdür? Varsa cavabda olmayacaq. Belə xətt dedim axı. Olanlar cavabda olmayacaq, olmayanlar olacaq. Cavabda olmayacaqsa baxırıq ki, A ilə D bəndində onusta yoxdur və son olaraq bizim bu xəttimiz baxın burada yoxdusa cavabda mütləq olmalıdı. Cavabda olmalıdırsa A bənddə yoxdur, A bənddə getdi. Cavab qaldı nə? D bəndidir. Ala. Ala. Bu da bilintsə, gəlirəm məsələn maraq üçün baxıram bu suala. Sual 41. Yenədə, yenə də eyni məntiqdir, fərqi yoxdur. O olanlar variantda olmayacaq, olmayanlar olacaq. Yəni, yəni fikri verin indi. Baxın, bizim məsələn bu xəttimiz varım məsələn burada, var, düzdür? Deməli cavabda olmayacaq. Cavabda olmayacaqsa B-də, A-da D də y-də yoxdur, amma c-də verilib. Deməli c bəndi getdi. Sonra davam edirəm. Bizim bax bu düz xəttimiz burada varmı? Var. Deməli cavabı da olmayacaq. Cavabı da olmayacaqsa a bəndi də verilib. A bəndini sildiy atdıq. Davam edirik. B, D və E bəndlərinə baxıram indi. Bizim baxın bu xəttimiz. Bu xətt bizdə burada var axı. O xəttli variantda olmayacaq. Variantda olmayacaqsa, niyə E bəndi verilib? E bəndi eyni qaydada şəfftir. B və D bəndləri də getdsə, qaldsa B ilə də baxın indi. Fikir şey verin, son olaraq sualın cavabı artıq bizdə alındı. Niyə görə? İndi o hissəni mən sizə deyirəm. Baxın. Bizim bu xəttimiz burada varmı? Var. var. Varsaq cavabda olacaq mı? Yox. Cavabı olmayacaqsa, B bəndi də var. B bəndi getdi. Sualın cavabı qaldı nə? də bandı. Yəni mən isə bunu başqa formada izah edə bilərdim. Sadə uzun gedir deyə bu izah etdim ən sürətli izah yoludur. Bu sual tipindən də 2 dənə sual izah etdim. Bunlar da məncə bu qədər kifayətdir sual tipi olaraq. Ona görə də bunları uzatmıram və gəlirəm nəyə? Gəlirəm qeyri-aşkar aparatlı suallarına. Bu tip suallar tələbələrin yaralı yeridir. Bu tip sualları həll etmək üçün Ekstremantik lazımdı tələbələrdə. Çox işləməydilər, çox çalışmalardılar ki, bu sual tiplərini də həll eləyi bilsinlər. İndi diqqətinə fikrə verin bu sual tiplərinə. Belə sual tipləri veriləndə nə etmək lazımdır? Belə sual tip veriləndə birinci həyəcanlanmaq lazım deyil 100%. Tələbə həyəcanlanır, o deyəsə, qorxur, çəkinir, deyir ki, alınmır amma həyəcanlanmaq lazım deyil. Mütləq formada sualı həllləməyə çalışmaq lazımdır. İndi gəlin sualı həllləməyə çalışaq. Bağ, bizə belə bir sual verir. 8 13 alınıb 42, 16 18 alınıb 68 və tamam verilib, düzdür? Bunu yazmağın yolları var. Toplama, çıxma, vurma, bölmə. Məsələn, deyə bilər ki, 8 vuraq 13-dən 42 alınmaz. Və ya o da 8 13-ün cəmi nədir? 10, e, deməli 2-dir. 12-dən 42 alınmaz məsələn. Səhv də düzdür bunlar hamısı. Bəs nə edə bilərik? Fikri verin ki, baxın 42-dir, 68-dir, 24-dür. Bunlar hamısı cüttdür. O deməli, ki, bunlar cütdsə, o deməli, ki, bunlar hamısı 2-yə vurulub. Düzdür? Bunlar hamısı 2-yə vurulubsa, deməli mən bunlar hamısını 2-yə bölə bilərəm. Gelin bölək. 42 / 2 nəçaydır? 20 4. Sonra 16. Ə, e, deməli, 21 daha dağdı, oxsa. 24 nə idi? 21. 68 / 2 nədir? 30 4. 24 bölü 2 nədir? 12. İndi fikr verin. 8 dən 13-ün cəmi nədir? 21. Vurublar 2-yə 42 olub. 16-nın 18-in cəmi nədir? Bax həmin o 34. 5 və 7-nin cəmi nədir? Həmin o 12, düzdür? Onda 9 və 10-un cəmi nə olur? Təbii ki, olur 19. 19 bəs nədir? 19 da sonunda vururuq 2-yə ki, cavab alınsın. 19 vur 2 saat olur nə 38. Yenə yəni, D bəndə. Yenə yəni, fikirlərsizsə bu sual tipini həll etmək üçün sadəcə çox tez işləmək lazımdır ki, bunları sürətli formada görə biləsiz. Yaxşı, birlikdə sənin suala baxaq. Məsələn, bax elə bu sual. Su 14. 826 701 A alınıb 25 Teleqrafik sual görəndə ədədlər böyükdü deyə həyəcanlanın, amma yaddan çıxarmayın. Ədədlər böyüksə bu sualın həlli çox çətin ola bilməz, sualın həlli rahat olmalıdır. Baxıram indi mən bu suala. 826 və 701-dən алып 25. Nə eləyəcəyik? Diqqətlə fikir verin, çox sadə. Fikir verin ki, sol tərəf sağdan böyükdür. Yenə sol sağdan böyükdür. Sol sağdan böyükdür, sol sağdan böyükdür hamsında sol sağdan böyükdür. Yəni onda nə deyək? Deməli bu təsadüf ola bilməz də sol sağdan böyükdür. Onda çıxıram. Bundan hamsını bir-birini çıxıram. Bundan çıxanda 701-i alınır nə? 125. Bundan çıxanda 245-i alınır 216. Burdan çıxırıq 330-u alınır 343. Burdan da çıxırıq bunu alınır 512. Bu ədədlərə görürəm ki, nə insanın nəyidir. Bu ədədlər, ədədlərin kublarıdır. 125 nədir? 5-in kubudur. 216 6-nın kubudur. 343 7-nin kubudur. 512 8-in kubudur. İndi həm də 5-in kvadratı 25-dir, 6-nın kvadratı 36-dır, 7-nin 49-dur. Onda 8-in kvadratı nə eləyir? 64 Deməli nə oldu? Sualın cavabı da bax oldu. Deməli elə 64. Yəni bu sual tipləri də bu qaydada həllola bilər. Tələbələrin çox yerəli gəldiyi bu sual tipi və onu da bilin ki, bu sual tiplərini mütləq formada, deməli, işləmək üçün sadəcə diqqətlə bu sualları yazmaq lazımdır, işləmək lazımdır. Və sizlər də eyni qayda onu qeyd etdim ki, bu videonun rəylərində hissə çətin gələn mövzuların adlarını hamı qeydləsə, mən ən azından bilərəm ki, tələbələrdə çətinlik hansı mövzudadır? Mən isə o mövzuları zəriyə bilərəm. Hazır canlı yayımım 200-dən çox adam izləyir və elə 200 nəfərin çoxusu bu video bitəndən təbii ki mən indi hamısını indi görə bilmirəm. Dərs gedir deyə izah eləndiyi hamısını oxuya bilmirəm. Bu canlı bitəndən sonra rəylərdə çətin gələn sual tiplərinin adlarını yazın rəylərdən. Mən artıq bilim ki, kütlə hansı mövzunu istəyir və onları mən sizə izah edim bu 10 gün ərzində ki, imtahanda ballarınızı artıra biləsiniz. Çünki imtahan elə bir şeydir ki, bir dəfə olur. Yəni artı son imtahandır və o son imtahanda da yüksəb yığılmalısınız. Yaxşı, deməli belə. Bu sualda yazılıq həll ediriksə, bu tipləri çox uzatmıram, 1-2 dəfə. Bu sual qəbulla bir dəfə düşüb bu sual tipi. Nə edirik? Belə sual verilib, tut 6 9 8 və deyir ki, 1 2 5 4 alınır. Nə edəyolar? Vurmaq olar, bölmək olar, çıxmaq, toplama hər şey mümkündür də, amma fikir verin. Bu 4 ilə 8-in cəmi nədir? 12. 1 ilə 9-un cəmi nədir? 10. 9 ilə 7-nin cəmi nədir? 16. Ondan olmalıdı. 9 və 6-nın cəmi nədir? 15. Neçə? 5. Bəs baxırıq ki. 6 * 9 nədir? 54. 2 * 6 nədir? 12. 4 * 5 nədir? 20. Onda 2 * 7 nəçə olmalıdı? 14. Deməli nə oldu? Alanda belə bir dənə cavab 15 14. Fikir veris, yəni sualın cavabı çox sadə formada alınır və sualı siz də bu qaydə ilə bilərsiz. Başqa həllər də var, amma bu dediyim ən sadə həll yolu yollarından biridir. İndi, indi bir-iki dənə də düşmüş suallardan mənissək göstərəm baxın bu sual. Sual 50. 63 + 35-dən alıb 72. Yenə də toplaya bilərsiz, çıxma, vurma, bölmə şey mümkündür, düzdür? Siz sualınız var? Siz mənə deyən görünəndə təbii ki, siz mənə bunu evdə özünüzə deyə bilərsiniz ancaq 72 nə vur nədən alınır? 72 məsələn 9 vur 8-dən alınır, düzdür? 9 * 8-dən çıxır. Baxın, 6 və 3-ün cəmi 9-dur, 3 5-in cəmi 8-dir. Vurulur nə olur? Olur 72. Bu qədər sadə. Çinə 4-ün cəmi, 7-nin 2-nin cəmi. 2 4-ün cəmi 6-dır, 7 2-nin cəmi 9. Vuranda nə çıxır? 50 4. Sonra eyni qaydada 8, 8 8 cəmi 16, 1 3 cəmidə nədir? 4. Vuranda nə çıxır? 60 4. Bu qədər sadə. Və sonda 4 5 cəmi 9, 1 4 cəmi nədir? 5. Vuranda nə çıxır? 45. Yəni A bəndidir. Bu qaydada həll edə bilərsiniz. Gəlin bununla bağlı son suallardan da deyim, qəbulə düşməyəcək. Çünki burada dəhşət çox sual yazmışıq və tələbələr təbii ki, bunun hamısını mən sizin izə ilə bilmərəm, amma qəbulə düşən tiklər bilirəm deyə o suallardan sizə izah eləyə bilərəm. Deməli belə baxıram, bax bu sual qəbulə bir dəfə düşüb. Sual 109. 9 da 6 da alındıb nə? 60. Necə alınır bilər? Fikri verin. 9 vurulsa, da doğsa 10 vurulsa 6-ya 60 alınar, düzdür? Bəs 10 hardan alındı? 10 təbii ki, bu 9-u 1 vahid artırsan 10 eləyir, vuranda 6-nı eləyir, 60. 8 1 vahid artır olur 9, vuruldu 3-ə oldu 27. 5 1 vahid artdı oldu nə? 6, vuruldu 5-ə oldu 30. İndi 10 1 vahid artır olur nə? 11, vurulur 3-ə cavabı nə olar? 33. Belə bir cavab hardadır? Təbii ki, E bəndə. Deməli nə olur? Sualın cavabı olur. Bax elə E bəndi. Ən sadə həlli yollarından birini izah elədim. Yəni ümumi təşkilat kimi göstərərəm sizə. Hər nəsə bu mövzunu onsta izah eləsən belə bunu işləmək lazımdır ki, bunlar sizdə vərdiş kimi alansın. İndi mən isə istəyirəm qəbula 2 və 3 ədəd düşən şəkillərdən suallar izah edim. Ekranı yaxına hələşin. Çünki artıq maraqlı suallar indi-indi başlamağa başlayır. Şəkillər mövzusuna bağlı belə bir dənə sual tipləri var. Fikir verisə sual nömrə 10. Çox düşən sual tiplərindən biridir. Deyir ki, bu sualda tapın görək 4-üncü sətir sual nə olmalıdır? Fikir verin. Əvvəlcə baxın ki, rənglərin hamısı qaradır, axırda bir dənə ağ var. Rənglərin hamısı qaradır, hələ axırda bir dənə ağ var, rənglərin hamısı qaradır, axırda bir dənə ağ var. Onda nə oldu? Rənglərin hamısı olmalıdır qara, axırda olmalıdır bir dənə ağ düzdür. Bu məntiqə baxanda axırda ağ axı gəlməlidirsə, A bəndində qaradı getdi, D bəndində axırda qaradı getdi. Fikir verin ki, hamısında ağ rəngdən bir dənədir, 2 dənə deyil. Amma fikir verilir ki, fikir verici. B bəndində 2 dənə ağ var. B bəndində getdi, qaldı C ilə E bəndi. İndi fikir verin, xətt birinci durub. Xətt ikincidir, xətt üçüncüdir sıralamada. İndi xətt olmalıdır 4-cü. Xətt 4-cüdsə 1, 2, 3 və 4 də ildırımda. Bu səhvdir. 1 2 3 və 4. Sualın cavabı nə oldu? Bax elə E bəndi. Yenə fikirdirsə bu sual tipləri bu qaydada həll olunan sual tiplərdir və bu suallar bu qaydada həlləlmək olar. Yaxşı, bu sual tipləri də bizə məlumdursa, bunu bildiksə asan suallar təbii ki, deməyin adı və mənası yoxdur. Olmadığından an çətin suallar deyirik. Sual nömrə 16-da. Belə bir dənə sualdır. Deyir kitabın görək. Burda verilən x də y-ə və z-ə nəyə bərabərdir? İndi gəl təbax ki, bizim x-ımız da, y- və z-imiz nəyə bərabərdir? Məsələn maraq üçün baxıram. Baxın bu romb. Bu, romb burdadır. Romb bir atdım düş aşağı. Baxın gəldi dayandı bu yerdə. Romb burdadır. Romb yenə aşağı düşdü, bir atdım, gəldi dayandı öz altında, aşağısında dayandı. Romb bizdə burdadır, romb aşağı düşəndə, romb gəlir harda? Bax bu z-in yerinə. Deməli nə oldu? Z-imiz də oldu bax elə romb. Zət barabər nəyə? Romba. Zətimiz rombsa, onda sonu rombla bitməlidirsə, B bəndi ilə C bəndi sildi və davam edirik. İndi mən baxıram ki, məsələn, bu ildırım. Bu ildırım neyib? İldırım bir atdım, gəlib hara? Öz sağına, durub öz sağında. İldırım burada bir atdım, gəl sağına, dayandı özünün sağında. Onu da eyni məntiqdən baxmalıyıq ki, deməli belə bizdə ildırım burdadır, özünün gəlir hara? Sağ tərəfinə gəlirdir. Har da y yerinə y də oldu nə? İldırım. Y-mizdə oldu həmin o ildırım işarəsi. Belə bir işarə baxırıq ki, şey. həm A-da, həm D-də, həm E-də var və son olaraq artıq sualımızın cavabı alınmalıdır. Fikir verin. Bu işarə nə oldu? Bir attım yuxarı çıxdı, gəldi yandı özünün üstündə. Həmin işarəyə baxın bizdə burdadır. Bir attım yuxarı çıxdı, gəldi yandı özünün üstündə indi o şərə baxın biz də burdadır. Bir addım yuxarı çıxıb diaqramda özünün üstündə özünün üstündən yerə deyim axı x olan yerdə həmin şəhərdə olmalıdır. Baxın, burada o şərə burdadırsa x olmalıdır həmin şəhər. Y-də yoxdur, A-da yoxdur. Cavab olur nə? D bəndi. Yenə yəni, fikri verirsə çətin sual deyil. Çox sadə formada bu sualı belə həll etmək mümkündür. Çox uzatmıram bu sualı. Bu sual qabla çox düşmüş sual tiplərindən idi. Diqqətlə fikri verin. Bu tip sual gördünüzsə ki, fiqurların bucaqları fərqlidir. Bilin ki, burada bucaqların 99% önəmi var. Varsaq, lap yaxşı. Varsaq, gəlin yəni onda bunu həll edək. Baxıram ki, rombudur. Romp dörd bucaqlıdır. Beş bucaqlıdır? Altı bucaqlıdır və üç bucaqlıdır. 4 * 5 cəmi 9dur, bərabər 6 üç cəmlə. Bərabər cəmlərdir. Deməli nə oldu? Bu tip suallarda fikir verdi. Cəmlər bərabərdir. Gəlin yoxlayaq. Bu 4 bucaqdır, bu da 4 bucaqdır, bu da. Bu bir hissə 1 2 3 4 5 6 7 8 tərəfindən yəni 8 bucaqdır. Bu isə 1 2 3 4 bucaqdır. İndi 4 4 4-ün cəmi 12dir. 8 4-ün cəmi isə 12dir. Cəmlər bərabər. Düzdür, yenə bərabərdilər də. Uzun sözün qısası. Bu üçbucaqdır. Bu 4 bucaqdır, bu isə 6 bucaqdır. 3 4 6-nın cəmi nə edir? 13. Elə cavab olmalı idi ki, cəmi olsun nə? Təbii ki, 13. Cəmi 13 bizdə hansı variantdadır? Gəlin yəni, yoxlayaq. Bu 4-dür, bu 5-dir. Buların cəmi 13 deyil. Bu 4-dür, bu 6-dır. Buların cəmi 13 deyil. Bu 5 bucaqdır, bu 6. Buların cəmi 13 deyil. Bu 8 bucaqdır, bu 4. Buların cəmi 12 və 13 deyil. Amma A bəndinə baxın. 5 bucaq və 8 bucaq vladı nəminə eləyir? 13. Deməli nə oldu? Sualların cavabı oldu. Bax elə A bəndidir. Çətin suallardan da 1-2 dənə sualla baxaq. Bax elə məsələn bunlar rahatdır, bunlar heç. E, çox düşən sual tiplərindən bu. Yüzgənc məsələləri fikir verin. Yüzgənc toplanmalarından sizə suallar çox düşür. Ona görə də bu e, sual tiplərini yaxşı-yaxşı işləmək lazımdır. Deməli belə baxırıq ki, qara rənglidir ağ rəngdir. Alındı nə? Ağ rəng. Deyirsiz ki, qara üstəğəl ağ bərabər ağa. Sonra ağ rəngdir, ağ rəngdir, alındı yerində qara rəng. Deməli nə oldu? Ağ üstəğəl ağ bərabər nəyə? Qaraya. Qara rəng, ağ rəng, alındı ağ rəng. Qara üstəğəl ağ bərabər nə? Ağ rəng. On yuxarıda onsuz bəy yazmışdıq. Ağla qaradan da alındı ağ, yenə bunu bəyəq dedik. Qara vaq ağdan ağ alındı, bunu yenə bəyəq dedik. Ağ və qaradan da ağ alındı, bunu bayaq dedik. Yaxşı. İndi qara ilə qaradan nə alındı? Ağ rəng fikri verdi. Yazıram, qara üstə qara, bərabərdir. Ağ rəngə ağ ilə ağdan qara, yuxarıda yazmışıq. Qara və qaradan ağ alındı, bunu yenə bəlaq dedik. Ağla ağdan qara alınır. Ağla qaradan ağ, qara və ağdan ağ, qara və qaradan ağ və ağla ağdan, ağdan qara. Bunlar hamısının bəxt demişik. Onda deməli nə olmalıydı? Eyni məntiq burada icra olunmalıydı. Gəlin baxaq. Baxırıq ki, ağdır, ağdır. Alınmalıdı həmin yerdə yuxarıda nə? Qara. Qara alınmalıdsa, təbii ki baxırıq. Qaradır, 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 ağdır, qaradır. Deməli nə oldu? E bəndi nə oldu? E bəndini sildik. Sonra baxıram nəyə? Baxıram bura. Qaradır, ağdır. Alınmalıdı təbii ki nə? Ağ. Biz də ağ alınmalıdsa baxırıq ki, ağdır, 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 ağdır. Sonra ağ da ağ da alınmalı təbii ki nə? Qara. Ağla ağdan qara alınmalıdsa burada ağ verilib. Səhvdir. Qara və qaradan pax ağdır, ağ alınmalıdır. Ağ alınmalıdsa baxırıq ki, e, dad olsun. Hə ağ alınmalıdsa baxırıq ki, indi həmin yerdə burada ağdır, qara da ağdır. Bu qara da səhvdir və ağla qaradan alınmalı nə? Ağ. Burada qara verilib. Səhvdir. Sualın cavabı nə oldu? A bəndi. Deməli, matematik nədir burada? Bu tip sualları işləmək üçün rəng cəmlərinə baxırsınız və sualın cavabı sizdə alınır. Riyellərdə yazır tələbələr getməyi istəyirlər. Yox, getməyin. Hələ biz səhər ekim burdayıq. Narahat olmayın. Sualları işləyirik, sualları öyrənirik. Ən azından bir çox sual tiplərini bu günlərin burda izah eləyəcəyik. Yatdı yoxdur bu gün sualların həllərini öyrənmək lazımdır. İntana oyunun qalib, yatmaq nədir? Yatarsınız sonra. 19-dan sonra qarşıda 3 ay var. 3 ay bütün günü yatarsınız. Amma indi yataq vaxtı deyil. İndi suallar, öyrənmək, vaxtda da linkləri bu dəqiqə paylaşır siz səhirdə. Hamı gəlir canlıya və bu gecə bu sualların həllərini öyrənərik. Bu gözləyirəm ha. Linkləri paylaşın indi hazırda və tələbələr canlı yayımam qoşulurlar. Və həm də deyirlər mən də deyim. Videonu da eyni qaydada bəyənməyi unutmayın və çoxlu rəylər yazın. Çünki də yazanda da eyni qaydada dedim ki, alınmayan sual tiplərinə qeyd edilin. Mən o, o tiplərin də artıq həllərini e, və da, eyni qaydada adlarını, deməli sizə izah edib öyrətdim. İndi bu sual tiplərini izah elədik. Çətin suallardan 1-2 dənə suala baxaq. E, Qəbulatmış suallardan bu sual tipi. Qəbula çox düşən sual tiplərindəndir. Aşağıdan fikir verin, yuxarı alınır. Necə alınmalı da? Bir dənə o hissəyə fikir verək. Məsələn baxın. Bunla, bunla ağlar nə? Yuxarı. Bu o deməkdir ki, o deməkdir ki, onda yuxarı alınırsa, deməli burdasə məntiq olmalıdır. Yox, baxıram ki, 1, 2, 3 dənə qara var. 2 dənə qara burdadır. Qaralar toplanır. Qara toplağında olur nə? 5 dənə qara. Fikir verin, 1, 2, 3, 4, 5 dənə qara. Qarlar toplandı. 2 dənə ağdır, 1 dənə ağdır. 2 ağdan 1 ağ çıxılır, qalır 1 dənə ağ. Demə, nə oldu? Qaraların cəmi, yazıram, qaraların cəmi, ağların nə idi bu? Fərqi. Fərqi. Bunu yaddan çıxarmırsınız? Bu, deməli bu qayda ilə həll olur. İndi gəlin yoxlayaq görək, o birlər də bəs düzdüm mə? Bəlkə düz deyil, bəlkə mən səhv qaldıram. Baxın. Burdan alınmalı idi yuxarı. Qaralar 2 dənədir, 2 dənədir. Qaralar oldu 4 dənə. Və eyni qaydada ağlar 4 ədəd idi, ağlar 2 dənədir. 4-dən çıxırıq 2-ni, qaldı 2 dənə ağ. Demə, məntiq nədir? Məntiq eynidir. Qaraların cəmidir və ağların fərqidir. Onda nəyidirik? Baxırıq bura. Burdan yuxarı olmalı, düzdür? Qaraların cəmidir. 1 2 3 4 5 6 7 8 9 dənə qara burdadır. 1 2 3 4 5 6 7 dənə qara burdadır. 9-la 7-nin cəmi nədir? 16 dənə qara. 16 dənə qara olmalıdırsa variantlar gəlin silər keçsin. 1 2 3 4 5 6 7 8 9 10 1 2 3 14 dənə burdadır, getdi. 1 2 3 4 5 6 7 8 9 10 11 12 azdır. Burada hamısı qaradır, ağlar da olmalı idi. Səhvdir. 1 2 3 4 5 6 7 8 9 10 azdır. Təbii ki, zəbiyə bəndə oldu, amma gəlin bunu ardınca izah eləyək. Fikir verin. Bir dənə ağdır, burada ağ yoxdur. Bir dənə ağdan sıfır sayıda ağ çıxanda alınır. Elə həmin o, bir dənə ağ. Bir dənə ağ alınırsa, bax elə bir dənə ağ bizdə onda burada vardı gözümün olduğu kimi. Deməli nə oldu? Sualın cavabı bax elə olur bizdə B bəndidir. Əla, bunu da bildisə, bildisə. Burada bir dənə sual tipi qaldı. O, sual tipini zəyləmə deyim, çünki o sual tipindən çox sual düşür. Bax bu sual. Qəbula 3 dəfə düşən sual tipidir. Sual nömrə 60. Kameranı çəkirəm bu tərəfə, ortaya və ə davam eləyək. Deməli belə, diqqətlə fikirlərin bura. Baxırıq ki, bu verilən xətlərdən alın da bax bu xətt. Bu o deməkdir ki, deməli burada hər hansısa bir e, məntiq olmalıdır ki, həm o xətlər bir-də alınsın. Nə edə bilərik? Çox sadə formula, diqqətlə fikirlərin bura. Burada ya götürəcəyik ortaq xətləri, ya götürəcəyik ortaq olmayan xətləri, başqa bir dənə məntiq yoxdur. Gəlin baxaq. Baxın, bu ikisində, bu ikisində, hətta bu üçündə. Burada göstərərəm sizə. Orta xətlər harda? Baxın, orta xətt yuxarıdadır, bura, bura, bura. Hər üçündə var deyə cavabda mütləq olmalıdır. Sadəcə bu xətt hər üçündə var deyə cavabda olmalıdır. Orta xətt hər üçündə var deyə cavabda olmalıdır və aşağı xətt hər üçündə var deyə cavabda olmalıdır, amma qalan xətlər hər üçündə yoxdur deyə o cavabda olmayacaq. Məsələn, fikir verin, baxın bu xəttimiz bunda bunda olsa da, burada yoxdur deyə məsələn cavabda olmayacaq. Gəl aşağı bax indi. Fikir verin, bizim baxın bu xəttimiz bu və bu xəttimiz, yəni sol xəttimiz hər üçündə var deyə cavabda olmalıdır. Orta xəttimiz hər üçündə var deyə cavabda olmalıdır və eyni qaydada sa xəttimiz hər üçündə var deyə cavabda olmalıdır. Başqa heç bir xəttimiz hər üçündə var deyə cavabda ıı, olmayacaq. Çünki başqa heç bir fikr hər üçündə yoxdur. Məsələn fikirin, bu xəttimiz məsələn burada yoxdur. Məsələn bu, bu tərəfimiz boşdur, bura məsələn doldu. Yəni hər üçündə yoxdur da. İndi belə bir cavab alansa bizdə belə bir cavab hardadır? Fikir edin, B bəndində burada yazılıb həmin o cavab. Deməli nə olur? Sualın cavabı da olur. Bax elə B bəndidir. Gözəl, əla. Və Gəlirəm artıq bu tiplərlə bağlı bir dənə sual tipi var. Suallı deyim, bax bu suallar. Bu suallar qəbulda çox-çox düşür və bu suallar yaxşı demək lazımdır. Diqqətlə fikirlərin tələbələr bu sual tiplərini rahat izdə bilmirlər. Amma mən çalışıram bu sual tipini sizə indi çox gözəl və çox sadə izah eləyim. Diqqətlə fikirlənmə başlayaq. Baxırıq ki, bizim bu sual tipimizdə əsas nəyinidir? Xətlər sayılmalıdır. Bir xəttlilər, iki xəttlilər xəttlər və 4 xəttlilər. Gəlin bir xəttlər səh. Baxın, bir damalı xəttlər hansılardır? Budur. 1. Sonra 2. Sonra indi e, gəlir sonra 3 4 5 6 7 8 9 10 və 11. Deməli nə oldu? Bir damalı xəttlərin sayı 11-dir. Baxın, bu 11 o demək idi. Bir damalı xəttlərin sayını bildirir. Baxıram iki damalı xəttlərə. İki damalılar 1 2 3 4 sonra 5 6 və 7. Deməli nə oldu? 7 ədəd iki damalı xətlərimiz var. Yazırıq 27 oldu iki damalıların sayı. Davam edirik gəli üç damalı xətlərə. İndi fikir verin. 1 2 sonra ardınca ardınca deməli deməli 3 və 4 və 5. Bu da oldu. 3 damalı xətlərin sayı. Yerdə qalan qaralar isə 4 damalılardır. Fikir edin, budur 1, 2 və 3. Yəni qaralar da 3, 4 damalılar da. 4 damalılar da neçə dənə oldu? 3 dənə. Deməli nə oldu? Bu say, bu say 1 damalıların, 2 damalılar, 3 və 4 damalıların sayıdır. Onda aşağı şəkildə sualın cavabı olmalıdır, nə? Cavab olmalıdır 1 damalıların, 2 damalıların, 3 dama və 4 damalı xətlərin sayı. Gəlin başlayaq yazmağa. Bax, burdan başlayıram. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 və hardasa sanki baxırıq Hardsa qalıb mı? Xeyr, qalmayıb. 19 dənə var. 19 ədəd bir damalı xətt var. Deməli bu oldu 19 bir damalıların sayı. Davam edirik. Gəlirik nəyə? Gəlirik iki damalıların sayına. İki damalıları sayıram, fikir verin. 1 2 Ardınca 3, ardınca 4, 5, ardınca 6, 7. Başqa da varmı iki damalılar? Fikiri verin diqqətlə. İki damalılar hələ ki 7 dənə yazdık. Bahırıq ola bilsin ki, gözdən qaça ola bilər. Yenə təzədən diqqətlə baxaq. 1 2 sonra demə baxırıq. 3 4 5 6 və bu da 7 və 8. Demə nə oldu? 8 dənə iki damalı xətlər var. Əla. 8 dənə iki damalı xətt də yazdıq. Sonra gəli üç damallıların sayına. Üç damallılara fikir verəndə bir dənəsi budur. 1. Sonra gəli baxırıq. 2 3 Ardınca 4, ardınca 5. Deməli nə oldu? 5 ədəd 3 damalı xətlərimiz oldu. Bu da oldu nə? 5 ədəd 3 damalı və yerdə qalanlarımız nədir? Yerdə qalanlarımız isə bizim deməli ə, olmalıdır ə, 4 damalı xətlər. Yəni baxın bu. 1 2 3 4 5 və 6. Deməli nə oldu? Və 7 və 8. 8 dənədə də 4 dabanlı xəttimiz var. Cavab oldu 19 8 5 8. Təbii ki, ardıcıllıq qorunmalıdır, ardıcıllıq alınmalıdır, sualın cavabı da olmalıdır, nə? 19 8 5 8. Əla. Bu mövzudan da harda bir 7-8 sual izah elədik. Keçirik nəyə? Ardıcıllıq mövzusuna. Tələbələrin yaralı yeri ardıcıllıq mövzusu. Diqqətlə fikir verin. Burada 4 sual tipi var və həmin o 4 sual tipini işləmək lazımdır. Gelin maraq üçün mən isə Elə bax bu sualdan başlayıram çünki çətin suallardan başlayaq və sual 34. 16, 23, 28, 38, 49, 62. Diqqətlə fikir verin nə etmək lazımdır. Bu sual tipi çox məşhur sual tiplərindən sayılır niyə? Çünki 16 üstəgəl nə 7 23-ü verər. 23 üstəgəl 5 28-i verər. 28 üstəgəl 10 38-i, 38, 38 üstəgəl 11. 49-u 49, 49 üstəgəl 13 62-ni verər. Düzdür? İndi fikir verin. 16 üstəgəl 7. 7 hardan çıxdı? Həmən 7-dir. Həmən o 1 və 6-nın cəmindən çıxdı. 16 üstəgəl 1 üstəgəl 6 bizə verdi 23-ə. Sonra 23 üstəgəl 2 üstəgəl 3 bizə verdi 28-ə. Sonra eyni qaydada 28 üstə gəl həmin o 2 ilə 8-in cəmi oldu bizə verdi 38-i. Da eyni qaydada gedir, uzatmıram. 62 / 6 / 6 / 2 cavabı nə olur? 70. Deməli nə oldu? Bu tip suallar sizə çox düşür. Bu sual tiplərini bu qayda ilə həll edə bilərsiz. İndi, indi yenə də qəbulda çox düşən sual tiplərindən bir-ikisini mən sizə izah edeyim və davam edək. Fişi verin. Sual 56. 24, 32, 38 62 sual, sual. Nə eləməli lazımdır burada? Diqqətlə fikir verin bura. Ümumiyyətcə, ümumiyyətcə. Əvvəlcə, ə, deməli belə, 24 üstə gəl dediyim kimi 8. Alanda 32. 32 üstə gəl ə, 6. Alanda 38, 38 üstə gəl 24. Alanda 62 və 62 üstə gəl ə, 12. Daha doğrusu indi 12-dən çıxdı, onu da deyim sonra. Diqqətlə fikir verin. 8 hardan çıxa bilər? 8 özü 2 vurulsun 4-dən çıxa bilər. Yəni 24 üstə gəl 2 vurulsun 4 neçə eləyir? 32. 32 üstə gəl 3 vuraq 2 neçə eləyir? 38. 38 üstə gəl 3 vuraq 8 toplayanda neçə eləyir? 62. Yəni 24 toplu 62 eləyir də. Ondan olmalıdı. 62 üstə gəl 6 vuraq 2. Yəni 12 artmalıdı. Olmalıdı 74 və bu da vurulmalı aldı 7 * 4-ə, yəni gəlmir adım aldı 28 vail, bu da elə necə? 102. Belə bir cavab hard var? 78-də 102, yəni C bəndində sualın cavabı dedələr C bəndi olur. Diqqətlə fikir veris, yəni hamısı aşağı-yuxarı eyni sual tipləridir deyə, bu suallarda mən sizə bu qaydanı izah elədim, amma gəlin bu çətinləşdirək bir az. Çünki bu qədər asan olmasın. Çətinlərini də baxa bilərik. Məsələn bu sual 372. 8 də 18 də 14 də 30-dur, 26 də 4-dür. Bunun bir çox həlli yolları var, amma mən isə ən sadəsini izah edirəm. Fikirlərin şey 8-dən alınır 18. Məsələn, 8-i vuruq 2-yə. Gəlsək 2-ni alınlar 18. Məncə alınar. 18-dən 4 çıxsaq eləyir 14. Sonra yenə 14 vuruq 2, 3/2 oldu 30. 30 - 4 oldu neçə? 26. Sonra eyni məntiqlə 26 * 2^2 oldu 52. İndi 52 - 4 gəlməlidir ki, 50 alınsın. Bir də 50 * 2^2 alındı nə? 102. Belə bir cavab hardadır? D bəndində. 50 və 102. Sualın cavabı 50 və 102 alınır. Yəni D bəndi. Yaxşı. Bu da bilintsə Deməli belə, bəli, bu yerdə də videonu yenidən bəyənirsiniz. Çünki o bəyənmə sayıları bizim üçün çox vacibdir. Bunu da deyim indən bilin. Videonu bəyənmək sizin üçün bir dənə düymədir. Vurursunuz, amma təbii ki, bizim üçün, kanal üçün çox, kanalın inkişafı üçün çox vacib olduğundan, ümumiyyətlə bir videonu izləyib bəyənirsinizsə, o videonu bəyənmək lazımdır ki, YouTube həm o videonu qabağa çəksin, həm də həmin kanala bunun faydası olsun. Deməli belə, tutaq ki, tutaq ki, Bağam bu sual, qəbulə bir dəfə düşüb və bu sualda deməli həll olunmalıdır. Bu qəbul sualdır. 2010-2016-cı ilin qəbul sualdır. Sual 112. Kim soruşsa mən deməmişəm ha. Amma yəni internetdə elə şey demək olmaz, amma yenə də bu sual qəbul sualdır. Deməli nə eyniyəcək bu sualda? Əgər sizin sualınızda 2 dənə ard-arda sual verilibsə, bu o deməkdir ki, sizdə bunun həlli bir dənə atdım, atdım gedə bilər. Yəni 358-dən gələ bilər 345-ə. Burdan gələ bilər 334-ə, burdan gələ bilər 325-ə, burdan gələ bilər suala. Fikir verin indi. 358-dir. 358-dən 358 gəlirəm 345-ə. Nə olur? Baxın, 13 vahid azalır. Fikir verisizsə. İndi 345-dən gəlirəm 334-ə. Azalır 11 vahid, fikir verisizsə. 334-dən gedirəm 325-ə. Nə oldu? azaldı 9 vahid. İndi baxın 13-dür, 11-dir, 9-dur. Bunlar öz aralarında 2 vahid, 2 vahid azalırlar, düzdür? Ondan olmalıdır. 13-dürsə, 11-dirsə, 9-dursa, indi də azalmalıdır 7 vahid. 325-dən 7 neçə eləyir? Yəqin hamı çıxmağı bilir də. Elir neçə? Cəs məhkəməmdim, yaxşısınız? Sağ olun, cəss. Çox sağ olun, yaxşıyam. Elir 318. Necə? Maş müəllim deyir ki, kanala abunə olsunlar, bildirişlər yansınlar videonu bəyənəsiniz. Sonra deməli belə. İndi gəli nəyə? Gəli bu rahat. 442-dən gəldi hara? 461-ə, 480-ə və eyni qaydada 490, 9-a. Görsün hakiməm cəmi yatmır videonu izləyir. Və bunlar hamısı axırda magistr olacaq. O tənbəllər deməli yatanlar. Bu yatmayanlar, izləyənlər təbii ki e, təbii ki inşallah axırda xeyrin görəcəklər. İnşallah imtahandan sonra nəticələr yazarsın. Bu Mütl videonu rəylərində. Bəli, bəli, mütləq. Deməli, deməli nə edir indi? Hə? Bəli, məncə din yatım gedim. Deməli nə edir indi? İndi baxırıq ki, bura yazıb 442. Bunun üstə gələndə 19 nə eləyir? 461. Bunun üstünə gələndə 19 alınır nə? 480. Bunun üstünə gələndə 19 alınır nə? 499. Qutardı getdi də. Üstə gəlirsə 19 olur nə isə? 510. 8. Deməli nə oldu? 518 alınmalı idi. İndi 318-dən 518 hansı cavabdadır? Təbii ki, B bəndində sualın cavabı deyə P bəndi olur. Yaxşı, bu da belə, bu da öz yerində və davam eləyirik. Yaxşı, gəldik indi nəyə? Gəldik qalma uyğunluğunu pozan həddi tapın suallarına. Nə edəcəyik? Diqqətlə fikirlərim bura. Elə bir də ədəddi ki, o arıcılığı pozur o tapmaq lazımdır. Məsələn, baxın, burdan başlayıram. Sol 121. Bu tipli suallara deyirlər Fibonacci ardıcıllığı. Təzədən deyirəm, Fibonacci ardıcıllığı. Eee, deməli, nəyin deyəndə? Indi? 5 və 6-nın cəmi nədir? 11. 6 və 11-in cəmi nədir? 17. 11 və 17-nin cəmi nədir? 28. 17 + 8 cəmi nədir? 45. İndi baxın, 28 + 45 alınır 73. 72 yox. Deməli nə oldu? 72 qaydana pozdu. Sualın cavabı nə olur? C bəndə. Ben Bəli, dəyərləri oxuyuram. İndi qonşular qovacaq bizi burdan. E, Get saat neçədir? Saat 2-nin 2-yə qalıb. Qonşular e, qovacaq bizi bir azdan. Razdan stoldan fırlanacaqlar e, ki, bir az sakit olun. Deməli nə oldu? Burada 72 qaydana pozdu. Olmalıydı nə? 70 2 yox, 73 olmalıydı. Xeyr, şey etməli беdə. İndi baxıram sual. Nə oldu? Mən qonşular e, gəldi. <laughs> hə, silirəm. <su, gülüyor> <laughs> çox sağ ol. Çox sağ ol. Deyirəm nə oldu? İndi bu suallara baxırıq təzədən. Bir dənə də bu sualdan eşidilir, heç öbürsünə. Sual 127. -di. Deyir ki, ə, 130, 66, 34, 19, 10 və 6. Hansı, hansı qaydanı ə, pozur? Yenə də fikir verin, 130-u mən bölsəm 2-yə üstü qələsən 1-i. Ney elyər? Elyər 66. 66-nı bölüb 2-yə gəlsən 1, elir nə? 34. Hələ ki məntiq uyğun gedir. 34/2 üstü gəl 1 alınır nə? Alınır əsl tələbələr 18. Çünki 34/2 17-dir. Bir gələndə alınır 18, 19 yox. 19 qaydanın pozudur. Çünki 18-i bölüb 2-yə bir gələndə də alınır 10. Onu bölüb şiyə bir gələndə alınır nə? 6. Bunun başqa həlli də var ha. Gəlin fikr verəy indi bunu başa düşəcəyik. Tuşaq ki deyirəm ki 130 üstə 2 bölü 2 eləyir 66. 66 bölü 2 üstə 2 olar 34. 34 bölü 2 üstə 2 eləyir 18.19 yox. 18 bölü 2 üstə 2 On sətu qədər olsun, qəhru düzəldək bu hissəni. 18 66 üstə 2 / 2 dedik. 34 üstə 2 / 2 dedik. 19 bu 18 olmalıdı. üstə 2 / 2 bizə verəcək 10-nu və 10 üstə 2 12-dir. / 2 nəçi eləyir? 6-a. Deməli nə oldu? Bu məntiqdə var. Əyin əslində riyazi eyni həldir, amma tələbələr belə şeylərə diqqət edirlər. Bəzən o ikinci həlli tapmırlar deyə bu hal-lə də bu sualları həllləmək olar. Yaxşı cavab oldu nə? 19 qaydanı pozan hədd. Bir də burada belə sual tipləri var. Deyir ki, indi, deyir ki, indi. Suala baxın və qaydanı pozan həddi tapın, tapın. Bu eş, tapdıq daq. Bir də, bir də həmin o qaydanı pozanı düzgünlə əvəz eləyin. Bax, burada məsələ budur. Səhfi tapın və həmin səhvini düzgünlə əvəz eləyin. Gəlin baxaq. Sual bax elə 132-yə 11-dir, 13-dür, 19-dur, 17, 19, 19'du, 20, 28-dir. Ney edir öyür? Fikir verin. 11-dən ağalıb unut. Necə alınmọqlar? 11 üstə qədər 2 alınır 13. 13 üstə qədər 4 alınır 17. 17 üstə qədər 2 alınır 19. İndi məntiq əgər varsa, növbəti ıı, olmalıdır. Bir dəqiqə. Nəsə problem oldu. Belə onlar harada olur? Ə e, bir saniyə gözləyin. Düzəlsin. A, görs, bax bizi ə e, dayandırmaq istədilər. Bizi bu gecə dayandıra bilməyəcəklər. Bu gecə, bu gün biz məntiqi öyrənəcəyik. Deməli belə. Sualımızı tapdıq. Yox, bu sual değildi. Həna sual, hərəkətli sual. Ə e, əla, sualımızı tapdıq. Yox, tapmadıq. Hər nəsə burda da sual. Bu sualdı. 11 idi, 13 idi, 17 idi, 19 idi, 28 idi. lazımdı? Fikir benim dikkatinden bura. 11 idi. 11 üstte gel. Ne? 2. Alında 13. 13 üstte gel. 4. Alında 17. 17 üstte gel. 2. Alında 19. Dedim ki bayağılarım. Normalde gelmeli üstte gel. 4. Mentik olarak. Ama gelmiyor. Çünkü 19 üstte gel. 4. 20 olsa da 23 üstte gel. 5 oldu bu səfərdə. O oldu 28. İndi burada baxılmayan, burada məntiq yoxdur axı. Bu məntiq səhvdir də. Bəs yaxşı, bu məntiq səhvdirsə, onda biz nə ilə məşğul oluq? Fikir verin. Yazıb 11, 13, 17, 19, 23. Baxın, 11 sadə ədəddir. Birə və özünə bölünür. 13 sadədir. Birə və özünə bölünür. 17 sadədir, 19 da 23 də ancaq birə və özünə bölünür. 23-dən sonra gələn sadə ədəd hansıdır? Təbii ki, nədir? 28 yox, 29dur. Çünki sadə ədədlər 1-ə və özünə bölən ədədlərdir. 23-dən sonra sadə nə olmalıdı? 29 olmalı. Düzdür? Deməli, nə oldu? Səf 28dir. Deyirik ki, səfi düzgünlə əvəz elə. Əvəz eləndə nə olur? Cavab olur nə? B bəndə 29. Bundan birini də işləyirik. Su 130. Lap bu olsun. Fərqi yoxdur. Bir dənəsi olsun da. 130 7 məsələn bəs o. Dir səhv tapa düzgün əməzlər. İndi fikir verin. Məsələn mən burada 30-u, 30-u. 30-dan məsələn çıxsam 20-ni, 10 alınar, məncə alınar. 10 vurul 3 neçə edir? 30. 30 üstə 12 neçə edir? 42. 42 - 20 nədir? 22. 22 vurulsu nədir? 66. 66 üstə 12 nədir? 78. 78 - 20 58. Fikir verin sizə baxın. -20 çıx -20 çıx -20. Hamısı -20-dir. Fikirdirsə üstəgəl 12 üstəgəl 12. Düzdür? İndi bax nə olur? -20-dən əvvəldə üstəgəl 12 var. İndi fikir verin. 18 üstəgəl 12 alıram 30 alınır. İndi fikir verin, 12-dən də əvvəl vurulçu var. Deməli nə oldu? Bu 4 səfdir. 4-ün yerinə 6 olmalı imiş ki, mən 6-nı vurum 3-ə, alınsın nə? Alınsın 18. Baxın, vuruc üstə 12 - 20. Bu qaydada hamısı gedir, düzdür? İndi bu qayda gəlsə, deməli 4 qaydana pozur. Sualın cavabı olmalıydı e bəndə 6. Yəni yaz bunlar ki, yuxumuz gəlir, yuxumuz gəlir nədir? Biz imtahana kimi bu təşəllümat mövzuları ona görə də yuxum gəlir, anlaşı yoxdur yuxu gəliyətdən çıxarın. Yatdı yoxdur bu gecə. Bu gecə mantiqi bitirmək lazımdır. Ona görə də gedin bir çay için, su için, kofe için. Yuxunuz gəlməsin. Bu gün dərin bu mövzunu, bu kitabı bitirəcəyik burda. Yaxşımı? Mütləq diqqətlə tikəz burda olsun. Yuxunuz da qəti gəlməsin. Elə söhbət yoxdur. Baxırıq şimdi. Burada var məsələn, sıra varmı yoxsa? Uzun illərdir harda bir 6-7 ildir qabula mövzudan suallar düşmürdü ta ki 2022-ci ilin 1-ci imtahanına kimi. Bu ilin 1-ci imtahanında bu mövzudan qabula sual düşdü. Və bu sual tip çətin sual tipi değildi, asan sual tipi idi. Ona görə də gəlin 1-2 dənə sual mən sizə deyim, artıq sizə aydın olsun. Baxın elə bu sualdan başlayıram. Məsələn 147-nin sual. Fişi şey verin. A'lardır, B'lerdir, C'ler var, D'ler var ve E'ler var. Düzdür. Ne inemek lazımdır? Fikir verin ki, bax burada bir tane A var. Böldüm buradan. Burada A ile B oldu. Fikir verirsen bir tane B arttı yanlarına. A, B, C'dir. Bir tane C arttı yanlarına. İndi ben buraya A yazıram bir tane. Oldu A, B, C, D. D geldi yanlarına. Boşlukta tabii ki C olmalı da A, B, C. Fikir verin. Bir tane A'dı. İki tane rəqəm oldu. A ilə B. Üç tane oldu. A, B, C. Dört tane oldu. A, B, C, D ve beş tane oldu. A, B, C, D, E. Deməli ne oldu? Bu veziyette bizim heriflerimiz bir bir artır. Onda birinci boşluk oldu. A. ikinci boşluk oldu. S. Sualın cevabı B bende. Fikir verirse rahat. Sonra böyle bir sual gelir. Sual 49. Şimdi fikir verin. A, B, C, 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 C. Bak serilerin ahırından bölürüm. İndi bir tane A'ydı. Oldu iki tane A. Fikir verin. Burada da dört tane A var. Şimdi bakın bir tane A'dı. İki tane A'dı. Bir, iki, üç, dört tane A'dı. Onda arada üç tane A olmalıysa. Bir iki de üç de varsa üçüncü yazıram olur üç tane A. Düzdü. Demek ne oldu? Bu da oldu bizde. Üç tane A. bir dənə a, 2 dənə a, 3 dənə, 4 dənə a-nı yazdıq. Bu hissə bizə aydındır? Bu hissə bizə, deməli aydındır bu hissəsi. İndi mən baxıram ki, a-ları yazdıq, a-ları artırdıq. B-imiz. B bir dənədir. B-imiz 1 2 3. B-imiz 3 dənədir və 1 2 3, deməli B 4-dən olmalı, növbəti B oldu 4 dənə və 1 3 4 isə bura b yazıram b artıb olur dənə. 2 dənə. Fikir verib b-lər də artdı oldu. 1 2 3 4. Və indi baxırıq seyllərimizə. Seyllərimiz 1 2 3 4 dənə seyimiz var. 1 2 3. 3 dənə s sey getdikdə azalır aşağı düşür. 1 2 2 dənə seyimiz varsa, onda 1 dənə s idi. S-ni yazdık bura. Deməli nə oldu? Sualın cavabı oldu. Bax elə a və b ab. Belə bir cavab hardadır? D bəndində sualın cavabı da bax belə D bəndi olur. Əla. Bu da öz yerində alınırsa, bir dənə də sual tipindən deyək, çünki bu suallar vacib suallardır. İndi fikir verin bura. Qəbulda çox düşən sual tiplərindən biri. Məsələn, məsələn bax belə bu. Sual 158. Sizə sual veriləndə bu qaydada, əgər ki, verilən sıranın əvvəli və axırı eynidirsə, o deməkdir ki, burada güldük əksisi ola bilər. Bu nə deməkdir? Gəlin bunu araşdıraq. Fikir verin. Əvvəli Z axırı Z. Şübhəlanmaq lazımdır ki, burada mərkəzdən güldük əksisi ola bilər. Baxıram. A-dır, A-dır, Y-dir, Y-dir. Həyəsi bir tərəfə götürülür də. X-dısə, bura X yazıram ki, simmetriya olsun. D-dir, D-dir. A-dsa, bura A yazıram ki, simmetriya olsun. Z-dir etti Q'dur, Q'dur, C C'dir. İndi fikirləyin. Mərkəzdən sola və sağa doğru bir-bir simmetriya var. Deməli boş yerlər nə olmalıdır? X və A. Yəni B bəndi. Deməli sualın cavabı nə oldu? B bəndi. Bu sualı bu qaydada həll edə bilərsiz. Həqiqətlərdə çox maraqlı söhbət gedir. İçə də bilirəm ki, dəhşə qulağısan, yoxdur hamı riyəllərdə öz işində deyib gülməyindədir. Mən də baxıb arada gülürəm. Yəni gülsən bilincidə riyəllərdə yazılara gülürəm. Deməli belə. İndi baxıram, baxələ bu suala. Çətin olsun bir az, asan olmasın. Elə bu. Sual ıı, 171. Çətin olsun bir az. Dir tap görək bu sualda sual nə olmalıdır? Asan sual deyil, çətin sualdır. Diqqətinə qulaq asın. Baxırıq ki, baxın FCB üç dənə fərqli hərf var, düzdür? Fikir verin BFC yenə də üç dənə fərqli hərf var. İndi mən bura F yazsam Nə olur? Olur. CFP üç dənə fərqli hərif. Və bura F yazsam, olur nə? FBC üç tərəfli hərif. İndi ortda bir dənə A var. Ortda iki dənə A var. Bura da A yazıram, olur neçə dənə A? Üç dənə A. Yenə yəni, A-lar artır, FBC-lərsə öz aralarında yer dəyişir. Bu qədər sadə. Sualın cavabı oldu? FAF, yəni faf. Belə bir cavab da B bəndində var. Cavab oldu nə? bəbəndə artıq altı mövzunu biz yekunlaşdırmışıq. Kitabda 20-yə yaxın mövzular var, altı yekunlaşmışıq. Ən azından bilirəm ki, bu günlərin kitabın yarısını yekunlaşdıra biləcəyik. Deməli belə baxırıq ki, bizim bu ə, sualımızda, bizim bu daduz kitabımızda növbəti mövzusu nədir? Növbəti ə, mövzu, baxın, şəkil arıcılığı mövzusudur. Bəyəq ki mövzular şəkillər mövzusu, ona oxşayan mövzulardan biridir və Deməli, çətin mövzulardan biri deyil, diqqətlə qulaq asın. Bunu da başlamamışdan əvvəl yenə də deyirəm, də bu vaxt içində dərsə izləyirsiniz, baxırsınız, dərsə bəyənməyi eyni qaydada, paylaşmağı unutmayın deyəcəydim ki, paylaşasız belə bu saatda bu dərsə izləyən adam sizdən başqa olan deyil onsuz da. Çünki gecə saat artıq 2-yə qalıb 10 dəqiqə. Amma ən azından videonu bəyənməyi unutmayın. Deməli belə, baxırıq, tutaq ki, məsələn, maraq üçün Sətsu sual olsun. Biraz bunlar rahatdılar. Rahat sual izələ. Bu sual, sual onun sual. Deyir ki, verilənlər suala baxın və cavab verin. Görün, bu sualda, deməli, bu verilənlər nə olmalıdır? Baxırıq ki, burada bulud var. Düzdür? Bulud nəyidir? Bulud bax burdan bir atdım, fırlandı, gəldi, yandı burada. İndi bir atdım, getdi, düzdür? İndi isə bir atdım, iki atdım, getdi. Bax gəldi, yandı bulud burada. İki atdım gedib. Növbəti 1 2 3 atdım getdi bulud gəldi deyəndə harda? Bax burda. 3 atdım getdi. 1 getdi, 2 getdi. O deyir, çərtikə 1 hoppandı, 2 hoppandı, 3 hoppandı. Sıra 4-də, düzdür? Baxın 1 2 3 4. Gəlib deyən mal harda? Aşağı sol küncdə. Aşağı sol küncdə olmalıdı səmin o bulud. O hardadır? Baxın bu B-də. Deməli nə oldu? Sualın cavabı oldu. A getdi, cavab B-dir. Mən niyə B-nə silirəm? A getdi. D getdi, D getdi, E getdi. Sualın cavabı nə olur? B, bəndidir. Bu qədər sadə. Növbət. Sualımıza baxırıq. Növbət suallarımız, fikri versə eyni eyni rahat suallar deməyin, adı mənası yoxdur. Sual 18. Tələbələrin həmişə çox verdiyi sual tiplərindən biridir. Diqqətlə fikri verin bu suala. Mən baxıram ki, indi bizim bu ə, sualımızda nə eləmək lazımdır? Fikri verin. Ən yuxarıda, ən yuxarıda qara rəng var. Fiqur yox ha. Qara rəng. O qara rəng nədir? Bax qara rəng bir atdım gəldi sağa, durdu ortada. Rəngə fiqur yox, ancaq ləng. Qara renk yenə bir atdım gəldi sağa, durdu 3-cü. İndi qara rəngimiz bir atdım gedib sağa. Dia mal da hərda ən axırda. Qara rəng olmalıdsa axırda B bəndi axırda qara rəng yoxdur. B bəndi getdi. Bu buradan silirik. Bir dənədir bildi B bəndi getdi. Baxın Qara nöqtə, ancaq nöqtə, ancaq nöqtə. Bir addım qayıtdı əvvələ, durdu burada. Qara nöqtə yenə bir addım qayıtdı əvvələ. Baxın, durdu burada, ikinci yerdə. Qara nöqtə bir addım da qayıtdı əvvələ, durdu harda? Baxın, bu deməli ən başda. Qara nöqtə ən başda olmalıdırsa, baxın, C bəndində yoxdur, o bir variantlarda var. Düzdür? Deməli bu da getdi. Davam edirəm. Ə aşağıda bu qara hissə sabitdir, sabit yerində qalıb, öz yerində qalıbsa, öz yerində qalmalıdır. A bəndi öz yerində qalmayıb. A bəndi nə oldu? A bəndi getdi. Ölşkin də ancaq. Düzdür? Yatmağa getdi A bəndi. Qaldı nə? Qaldı D ilə E bəndi. D ilə E bəndi qaldısa, D ilə E bəndi qaldısa. Çox sadə. Baxırıq ki, nə eləməliyəm? Baxın boz rəng ortada. Bu rəng fikri verin, getdi hara? Getdi sağ tərəfə. Gəl burda, burda. Rəngə fiqur yox. Gənc. Tezdan boz rəng qaytdı geriyə, gəl dayandı bu ortada. İndi bu boz rəng ya getməlidir sola, ya getməlidir sağa, amma yerində qalmalı deyil. Amma fikir verən ki, D bəndində boz rəng yerində qalıb. Deməli nə oldu? Bax, ah, boz yerində qalmalı deyil, amma yerində qalıb. Onda D də buradan silinir. Cavab olur nə? E bəndi, çünki buradan boz rəng qaytdı geriyə, cavab olur nə? E bəndi. Yaxşı, bunu da bildisə axıram növbəti suallarımızda çətin sual axtarıram, çətin sual görmürəm. Bir-birindən rahat e, suallar. Suallar da hamısı çətin sual axtarır. Çətin sual, gözlərim çətin sual axtarır. E, Deməli belə, vallahi çox rahat suallardır bunlar hamısı. Gəldik, çıxdıq axıra. Tutaq ki, tutaq ki Ha, hə, yaxşı suallardan biri. Bax, məsələn, eee bu. Belə bir dənə sualdır. Diqqətlə fikir verin. Deyir ki, bu verilən suallarda bu verilən şəkildə daha doğrusu. Tapın görək sual nədir? Əvvəlcə sizə bir şey deyim. Ox nəyə baxırsa, o rəngin tərs çevirməlidir. Təzədən deyirəm. Ox nəyə baxırsa, o rəngin tərs çevirməlidir. Qalanlar qalmalıdır öz yerində. Yəni fikir verin. Bax Bu qaldı öz yerində. Bu qaldı öz yerində. Bu qaldı öz yerində. Bu da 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 qaldı öz, öz yerində. Bir də nəzər salacaq baxın, oxun baxdığı bu fiqur və bu fiqur. O nə oldu? Ağ olan oldu qara, qaralar oldu nə? Ağ. Fişi versə dəyişdilər, düzdür? Alın ikinci fiqur. Davam edirəm. Bunları burdan silirəm və davam edirəm. İndi fişi verəm. Oscar mamə yerdirsən. Hə, keçdi. Deməli nə oldu? İndi baxırıq bura. Bu fiqur qaldı öz yerində. Bu qaldı öz yerində. Bu qaldı öz yerində. Bu qaldı öz yerində. Sonra bu qaldı, baxın, öz yerində. Bu da öz yerində oldu. Bu da öz yerində qaldı. Baxın, oxun baxdığı aşağı fiqur sadə nə oldu? Bu fiqur ağ oldu, qara. Yəni bax bu fiqur ağ oldu. Qara, qara oldu ağ fiqur versə. Demə nə oldu? Onda bu vəziyyətdə bir dənə qaldı sonuncu hissə. Sonuncu hissəyə fikir veririk. Və baxırıq. Biz də indi baxırıq ki, oxun baxmadığı, baxmadığı bax bu fiqur qalmalıdı öz yerində. Variantlara fikir veririk, hamısında öz yerindədir. Bu qalmalıdı öz yerində. Variantlara baxırıq, variantlarda, variantlarda bir dənə fikir verin, bu burada o fiqur səhvdir deyə bu variant getdi. Bu fiqur qalmalıdı öz yerində, öz yerində qalmalıdsa, burada o fərqli verilib getdi. Bu qalmalıdı öz yerində, öz yerində qalmalıdsa, burada səhv verilib. Getdi bu qalmalıdı öz yerində, amma fişə verin ağa səhv verilib, getdi. Qaldı nə? Qaldı burada. Bu ödür, B bəndə ödür. Bu qalmalıdı öz yerində ödür. Bu qalmalıdı öz yerində ödür. Sadəcə bir dənə oxun baxdığı bax bu fiqur rəng dəyişdi, qara oldu, ağ ağsa oldu nə? Qara. Əla Bu da belə, bu da öz yerində. Bu mövzuna bağlı da sualları izah elədik, bu da deməli nə oldu? Bunu da həllin bildik. Bu mövzunu da keçirəm. Və gəldik artıq bayaq dediyimiz, anonsunu verdiyimiz 8-9 ədəd sual düşən mətin, məntiq təhəlli sualına. Burdan sizə bu gün indi çox sual izah edəcəm. Çünki bu mövzudan çox sual düşür. Təxminən bir 20-25 dəqiqə bu mövzuya vaxt ayıracam və ondan sonra artıq yavaş-yavaş Bu günlük baxacaq vəziyyətə. Görürəm əgər çox yuxunuz gəlsə, bu gününü yekunlaşdırarıq. Deməli nə oldu? Bu mövzuda çox vacib mövzudur. Qəbula 8-9 ədəd sual düşür. Mənim işləməyi ən çox sevdiyim mövzulardan biridir. Çünki nəyə görə? Bu tip sualları həll etmək üçün x və məntiq lazım deyil. Böyük-böyük cədvəllər qurmaq lazım deyil. Eyni qaydada çox sadə həlllə bunu həll edə bilərlər. Ona görə ekranlara yaxın əyləşin. Yatanları zəng gedin, oyadın, dostunuz əriyib yatıbsa, ona zəng gedin, oyadın ki, məhdudun mənindik təhlili mövsütdür, gəldi və onlar da gəlsinlər, başlayaq. Gözləyirəm 1-2 saniyə. Daha doğrusu 1 dəqiqə falan gözləyim, çünki inandıram ki, izləyənlər sayı birazdan artacaq, çünki həqiqətən də bu, deməli, mövzunu tələbələr çox çətmiş deyillər və qəbulu çox düşdüyündən tələbələrin ən maraqlı yerlərindən biridir bu mövzu. Ona görə də inanıram ki, artıq tələbələrin izləyənlərinin sayı yaxın 1-2 dəqiqə ərzində 140-50 nəfər artacaq. Ona görə hələ ki izahı başlamıram. Siz də bir 1-2 dəqiqə dincəlin, istirahət eləyin və biraz da söhbət eləyək. Tələbələrin rəylərini oxuya bilərəm mən burada hal-hazırda. Bir yazıb ki, zəhərləm yeri bu mövzudan. Bu mövzu sizlər üçün ölmür, amma yenə də onu deyim ki, vacib mövzulardan biridir. Ə, yox, rəylərə sövh yazmayın. Əgər sövhəsiz yazmayı, yazmayı, mövzuna bağlı belə şeylərləmin. Eee, bundan başqa e, məndə burada başqa suallar yoxdur. Dia ona görə ancaq bu sualları izah edirəm. Amma növbətdəfəyə e, başqa sual tipləri tap, onları mənə səs izah eləyə bilərəm. Problem yoxdur. Eee, bundan başqa. Eee, bəli, yatanlar oyanır yavaş-yavaş. İzleyenlər sayı artır. Biz də məncə artıq başlaya e, bilərik. Deməli, mən sizə bu sualları həll etmək üçün Cədvəl diaqram qurmadan şifa formada bu sualları necə həllləmək lazımsa, onları həllləməyi öyrədəcəm. Gəlin başlayaq. Elə əvvəlcə ola rahatdı deyə asanlar yox, çətinlərdən başlamaq istəyirəm, çünki qəbulə düşən suallar burada çoxdur. Elə o suallardan izah etmək istəyirəm. Məsələn, bu bullying qabında düşən Tofiqin, Fariqin uşaqları məsələsi. Bax elə o mətni tapsaq, o mətni mən sizə izah eləyə ə, bilərəm. Məsələn, maraq üçün, maraq üçün. Deməli, suala axtarıram. Hal-hazırda Tofiqin fayğın uşaqlarına axtarırıq. Labit olmasın, labit olsun belə bu sual. Sizə belə bir mətn verib tutaq ki, deyir ki, bu mətnin həlli və tapın görək, burada deməli, nəyini demək lazımdır. Sual belədir, əlinin yoldaşı hansıdır? Yəni burada 5 dənə kişidir. Əli, Alxa, Sarxan, Soltanlı qrupu Əli Qurbəli və onların yoldaşları. Solmaz Xədicə cana arzu və nöşə. Deyir ki, beş nəfərin beş yoldaşı var. Birinin iki yoldaşı yoxdur. Elə səhv eləməyin. Və tapmaq lazımdır ki, kim yoldaşı kimdir. Gə baxaq. Bir ki tapır Əli yoldaşını. Əli deyir: "Xədicənin plovundan olmaz. Biz qonaq gedəndə pul bişirməyə onu dəvət edirik." Deməli, Əlin yoldaşı Xədic deyil. Çünki Əli qonaq gedəndə Xədicəni çağırır. Deməli, plop bişilməyə çağırır. Yoldaşı olsa çağırmaz da evdə olar. Düzdür? Demə nə oldu? Əli yoldaşı xədicə ola bilməz. On da demə nə oldu? B bəndi bizdə getdi. Sonra baxıram ki, A onu təsdiq edir. Əli qardaş deyir. Arzu hələ halda öz yoldaşının Əli qardaş deməz diyə. Demə Arzu da Əli yoldaş deyil. Arzu da sildik. Solmağın əri söze qarışır. Demə nə oldu? Əli bayaqdan söhbətin içərisindədi. Solmazın əri söhbətə indi qalışır. Deməli nə oldu? Solmaz da əlinin yoldaşı deyil və Qurbanəlinin yoldaşı ərinə deyir: "Səninlə edilənmirsən, görmürsən ya da düşmürəm." Deməli burda elə bir adam var ki, o ya da düşmür, o Qurbanəlinin yoldaşıdır. Bu söhbətdə kimin adı heç çəkilməyib. Fikir şey verin, Rəana adı? Yox, Bənövşağa çəkildi. Daha doğrusu, baxın ha hə, rəna şəkildə. Sonra solma çəkildi, xəcə çəkildi, arzu deyildi. Deyilməyən kim oldu? Deyilməyən oldu bənövşə. Deməli nə oldu? Bənövşədə oldu kim? Qurbanəli yoldaşı. Bənövşədə variantdan sildi, bir də variant qaldı kim? Təbii ki rəna. Deməli nə oldu? Sualın cavabı da oldu. Bax elə C bəndidir. Fikir versə, yenə yəni, çox uğurlu bu sualı həllləmək olar. Sonra baxırıq indi bura. Deyir ki, deyir ki, sual 72-ci. Tapın görək Kim, kimdir? Belə suallar sizə düşür. Bir evdə 5 dənə qardaş var. Trollu, kəlandı, vaqifdir, adildir, maliçdir. Bunlar qar, kör, lal, ağsaq dəlidir. Yəni 5 dənə bir-birindən fərqli insandır. Biri qardır, biri kördür, lal da ağsaq və dəlidir. Beşi də oturub bir dənə masanın ətrafına və deyir kitabın görə indi burada kim nədir? Hansı şardır, hansı kördür və troll ağsaq kimdir? Baxır indi deyir ki, deyir ki. Bura yazıram. Tural lap elə bura yazıram. E, burdan yazım rahatlıq rahat görə biləsiz deyə. Tural, Kənan, Vaqif, Adil və Malik. Deməli, Tural Malik deyir. Tural Malik deyirsə, bu o deməkdir ki, Tural danışır. Düzdür? Deməli, Tural lal deyil. Bir də qırmızı geyinmə. Demek ki Tural bunu görür ki deyir. Düzdür. Demek ki Tural hem de kör değil. Kenan soruşur. Demek ki Kenan eşidir ki soruşur. Düzdür. Kenan demek ki kar değil. Ve Kenan soruşur. Demek ki Kenan lal da değil. Kırmızı şal var giyinip. sual verir. Düzdür. Tural cevap verir. Demek ki Tural eşidir ki cevap verir. Demek ki Tural kar değil hem de. Bunu da sildik. Dəli qardaş söhbətə qarışır. Bak, bayaqdan Turalla şərin söhbətin içərisində idi. Dəli söhbətə indi qarışır. Deməli nə oldu? Dəli həm də nə deyilir? Dəli həm də Turalla kəlam deyil. Düzdür? İndi baxın, Tural val deyilsə, kar deyilsə, kör və dəli deyilsə, bir də nə kim qaldı? Ağmaq. Deməli nə oldu? Tural kim oldu? Ağmaq deyirəm, ya ağsaq təardı oxsa. Deməli nə oldu? Tural oldu kim? Ağsaq. Ağmaq yox, ağsaq. Burda söz səhv oxudum. Ətraf olmalı ki, ağsaq. Yaxşı. Bu da bilincsə, bu da alınsa, indi keçirəm nəyə? Növbəti suallımıza. Eee, tutaq ki, növbəti suallarımızdan vacib suallar məsələn var burada. Eee, deməli belə. İndi baxıram. Görək vacib suallarımızdan bax elə bu. Suq səçdi. Deyir ki, 6 dənə dostdur. İlkin, Tale, sonra Elxan Maral, Günel, e, Tofiq 6 nəfərdildilər. İlkin, Tale, Elxan, Tofiq 4 dənə oğlandı, 2 dənə qız. Onlar faciyə, melodram və komediyaya bilet alıblar, düzdür? Yazıram bura. Faciya, komediya və deməli kim? Melodram deyir ki, deyir ki. Şərtə fikri verin indi. Deyir ki, komediyaya gedənlər kimlərdir? Düzdür? Şərtdə deyir ki, İlkin və İlxan melodramaya getməyiblər. İlkin və İlxan melodramaya getməyiblərsə, onda demə bu onlar melodramada olmayacaqlar. Talə Maral evinə getmir. Bu qalan kənarda. Maral komediyaya bilet alıb. Deyir ki, mitap. tap, tap komediya, düzdür? Demə nə oldu? Maral oldu komediya biletli olan şəxs. Maral 10'da burada olmalıdırsa, 10'da maral denilen variantların birinde olmalıdır. A bende getdi, S bende getdi. Şart var ki, güneyin ve ilkin eyni künaya gedib. Güney ve ilkin eyni künaya gedibsə, onlar komediyaya gidebilmektedir. Komediyada bir dana artı maral var. Güney ve ilkin de getsə, artı 3 sefer olurlar olmaz. Düzdür. Onda güney ve ilkinler de variantlardan silinir. Güney silindi, İlkin de silinir. Kaldı beynin D bende. Şart var ki, Talih ve Maral eyni künoya gedmir. Onda Maral komediya etsa Talih komediya olabilmez. Talih'i de sildik. Kutardı. Cevap oldu ne? Cevap oldu. B. Bendi. Yaxşı. Bu da bizde alınsa. Bu da bizde bilinse. Sualları biraz değiştiririm ve gelirim neye? Geldim demeli sual. Bu 41 olan suala. Bu sual tiplerinin kabula dəfələrlə 2 dəfə, 3 dəfə kabula, hətta yaxın illərdə 2019-18 illərdə kabula mövzudan suallar düşdü. Dikkatlə fikir verin bu suala. A, B, C, D, Y və F maşınları var. 6 tane maşındır. 3-ü qara, 2-si qırmızı, 1 yaşıldır. Yazıram 3 tane qara. Baxın, qara rəng. 1, 2, 3. Qırmızı. 2 tane yaşıl bir dənə. Və ticarət deyir ki, A-nın maşını nədir? A-nın maşını Üzülürəm. Məsə, atırmağım gəlir bayaqdan. Soyuqduram desən. Deməli nə oldu? Bizdə burda A-nın maşını qaradır. A-nın maşını qaradırsa, buraya yazırıq A. Canlı yayında belə hallar olur. Normal video onda bu isə kəsirik. Görmürsünüz amma canlı yayında belə məsələlər kəsmək olmur. Deməli nə oldu? A-nın maşını qaradır. Yaz B və C eyni rəngdir. İndi B ilə C tutaq ki eyni rəngdirsə, B ilə C qara ve qırmızı ola bilər, çünki iki dənə eyni rənglidirlər də. Tutaq ki B-sini yazdıq qaraya. Düzdür? Bəs deyə bilərsiz ki, deyə ki, B ilə C qırmızı ola bilməzmi? Kimdə ola bilməz? Təqiş ola bilər, düzdür? Onda ikinci çətin anır. Yazırıq qara, qırmızı, yaşıl. 3 dənə qaradır. iki dənə qırmızı. bir də nə yaşıl. Dedi ki, a'mız qaradır bu heç. Beynəsi eyni rəngdir. Bəyəq beynəsinı yazdım qaraya. İndi beynəsi yazılır hara? Qırmızıya. B və c qırmızıya yazıldı. Düzdür? Və şərt də var ki, f və y müxtəlifdir. If y eyni müxtəlifdir. Baxın, burada qarada yer yoxdur, düzdür? F-i yazsam bura, e düşür bura. O bir tərəfə. Və yoxda eniyə sağ bura, f düşür hara? üzbəs əks tərəfə. Bir də nə qaldı boş yer, o boş yerdə nə olmalıdı? Təbii ki nə? Tapılmayan D. Sonra eyni qaydada bağırıq bura. F ilə C olmalıdı müxtəlif. Tutaq ki tutaq ki F-i yazsan bura. C şey, e, deməli Y düşür avtomatik bu tərəfə və yaxud da əksinə, əksinə. Y-ni yazsaq bura F düşür hara? Özün əks tərəfinə, düzdür? Bir də nə boş yer qaldı, o boş yerdə olmalıdı təbii ki nə? onda yazdıq. Şərtləri doldurduq, şərtlər alındı. İndi deyir tapın görək bu sualın cavabı nədir? Fikirlərdən hansılar mütləq səhvdir? Mütləq səhv odur ki, hər iki şərhdə səhv olsun. A bəndidir. B-nin maşını qaradır. Bax B-nin maşını qara ola da bilər? Olmaya da. Çünki B həm qarada, həm qırmızıda var. Bu bilinmir də. A bəndi getdi. D-nin maşını yaşıldır. Baxın D yaşıl ola bilməz. Çünki yaşıl nədir? Ya E-dir, ya F-dir eyni qayda altdadır. Deməli nə olur? Olur ya E ya F. Deməli nə oldu? B bəndi oldu 100% səhv, çünki D-miz ya qırmızıdır ya qara. Yaş ola bilməz. B bəndi 100% səhvdir. C bəndinə baxın. Bəndi, C-nin maşını qırmızıdır. C-nin maşını qırmızı ola da bilər, qara ola bilər. Bilmir də bu. D bəndi F-in maşını qaradır. F qara ola da bilər, qırmızı da, yaşıl da. Bu üçün ümumiyyətlə bilinmir. E bəndi. E-nin maşını yaşıldır. Yeyimiz həm qırmızı, həm qara, həm yaşıl ola bilər, bilinmir. Deməli nə oldu? Cavab oldu. Həqiqətən B bəndi. Və sual 42-yə baxırqındır. Deyir ki, hansı mütləq doğrudur? D-nin maşını qaradır. Baxın, D qara ola da bilər. D qırmızı da ola bilər. Bilinmir də bu. Y-nin maşını qaradır. Y qara da ola bilər. Sarı da, qırmızı da. Bilinmir də Y-imiz nədir? F-in maşını nədir? F-in maşını qırmızıdır. F-in maşını qırmızıdır deyir, düzdürmü? Gə bax, F-in maşını qırmızı ola da bilər, belə qara da ola bilər. Bilinmir də bu. Deyəndə Y və D eyni rəngdədir. Fikir verin. Y və D eyni ola da bilər. Y və D müxtəlif ola da bilər. Bilinmir də bu. Amma D bəndinə baxın. Y bən tamamilə doğrudur. Çünki D və C-nin nədir? Müxtəlif. D və C müxtəlif. Fikir verin. D burdadsa, C burdadır əksinə D burdadsa C burdadır. Muxtelifdir, düzdür? Muxtelifdirsə, deməli nə oldu? Həmen məntiqdə sualın cavabı olur. Biz də verilən E bəndi, yəni bu sualı bu qayda da həll etmək olar. Və sual 43. Deyir ki, indi D-nin maşını əgər e, qırmızı isə, hansı fikir 100% səhvdir? D qırmızı isə, hansı fikir səhvdir, bunu tapırıq, düzdür? D-miz qırmızı olarsa ki, axtaraq. Biz də D qırmızı hansı şərtdir? Yuxarı yoxsa aşağı? Aşağıda D qara verilib. Bunu silirik. Yuxarıda D qırmızı. Ancaq bu şərtə baxacağıq. Gə araşdıraq. Eyin maşını qırmızıdır deyir. Yox layaq. Eyin maşını qırmızı ola da bilər, yaşıl da ola bilər. Bilinmir. F-in maşını qaradır. F-in maşını qara ola bilməz. Çünki qara ya A-dır ya B-dir ya C-dir. Deməli nə oldu? B bəndi oldu 100% səhv. C bəndi F-in maşını yaşıldır. F-in maşını yaşıl ola da bilər qırmızı ola bilər. Bilinmir. D bəndi C və Y müxtəlifdir. C və Y müxtəlifdir. Bəli, bu doğrudur. Deyirəm amma səhv tap. Doğrunu yox. Bu da getdi. Və Y bəndi F və T eynidir. F ilə T eyni. Baxın, ola da bilər, olmaya da bilər. Bu məlum deyil deyə, bu da getdi. Fişi şey versə, bir də mətnin daxilində 3 dənə sual, sualın cavabı olur nə? Sualın cavabı olur B bəndi. Yaxşı, bir iki dənə sual da mənəcə işləməyə vaxtımız var bizim. Bir iki sualdı işləyə bilərik. Baxın bu sual. Deyir ki: Xatirə Kimya, Xatirə Maliş və Əzim <laughs> Maliçi kim yoxuram artıq. Xatirə Maliş və Əzim üç fərqli A, B, C məktəblərində Kimya, Riyazət və Fizika dərslərini deyirlər. Və deyir ki, tapın görək kim harda dərs deyir. Şərtdə deyir ki, Fizika fənnini deyən Mualimin dostudur. Demə nə oldu? Maşla fizika demir. Çünki fizika deyən mualimin dostudur. Düzdür? Maş fizika deməyəcəksə, sual da deyir ki, mualimin dərs dediyi fənnin və məktəbi tap. Mualimin dostu fizika fənninin deyirsə, demə maş fizika deyə bilməz. Onda maş fizika olan, fizika olan variantlar sildi. Qaldı A, B və E bəndi getdi. Qaldı C ilə D bəndi və ən sonunda deyir ki, C məktəbində fizika dərsin deyən. Biz artıq bildik ki, C məktəbində dərs deyən fizika dərsi idi. Onda C fizika olsa, C riyazət olmaz deyə bənddə. D bəndə getdi, cavab qaldı C bəndi. Da bir bir şərti yazım, cədvəl doldurum, belə bir şey yoxdur. Sualın cavabı deməli olur C bəndi. Yəni şifa olimpada bu sualı həll etmək olar. Belə şifa suallar sizə qəbullarda çox düşür və bu suallar belə həll edilə mümkündür. Sol 35 Fərfan atası, dayısı, əmisi, bibisi və xalasının yaşları 65, 64, 63, 60 və 58-dir. Məlumdur ki, bibisə dayısından kiçikdir, atasından böyükdür. Atası nə 65, nə də 60 yaşındadır. Əmsib xalası atasından böyük deyil. Ən balaca xalası deyil. İndi baxın, şərtlərdə deyir ki, atasında 65 nə də 64 yaşındadır. Variantlar silək ata 85 olmaz, ata 64 olmaz. Onda ata 65 E bəndi var, E bəndi getdi. Düzdür? Bu getdi. Sonra nə əmi, nə xala atadan böyük deyil. Şikata baxın ha. Nə əmi, nə xala atadan böyük olmayacaqsa, gəl başqa variantlara. A bəndinə baxıram. Əmi 58, xala 60, ata 63. A bəndiləki ödür. Əmi e, deyim, 65 Ata 63, xala 64. Burada xala atdan böyük oldu. Deyirəm olmaz. B bəndi getdi. C bəndə məxrəm. Xala 63, ata 58-dir. Daha ki ata böyük olsa, xala yox. Onda C bəndə getdi və Əmi 58, xala 64, ata 60. Yenə də xala böyük oldu. Yenə səhvdir. Ata böyük olmalıydı. Əminə xala yox. Onda deməli sualın cavabı bir də variant qaldı. Da A bəndi. Çağ olur nə? A bəndidir. Gəlin yoxlayaq indi. Şərt var ki, xalası yaşca ən kiçik deyil. Həqiqətən xala 60-dır. Yaşca ən kiçiyi verilib əmim. Bizim yayımımız mətdondu. Hal-hazırda onu bilmirəm. Amma mən davam eləmək istəyirəm. Deməli belə, baxıram ki, indi bizdə burada bu vəziyyətdə baş şərt qaldı mı? Həşətdə hamısının dedik və bibisi dayısından deyir ki, kiçikdir. Bəli, bibi baxır dayıdan. Nə deyir? Kiçikdir ata dan böyüdü. Hamısı ödüyür, əla. Deməli, bu sualın cavabı olur A bəndi. Yəni fiş edirsə, çox sadə formada sualı həll etmək mümkündür. Bəli, bəli, donub işləyir, gördün. Növbəti suallara baxırıq. Baxaq suallarımıza. E, deməli, belə, deməli belə. Bir az axırlardan görək sual varsa maraqlı, onlardan da izah eləyəyik, çünki axırlarda da qəşəng suallarımız var, görmüşəm. Tutaq ki, e, Variantlarda suallara baxsaq tutaq ki, məsələn, məsələn. Eee, deməli belə. Sadəcə bunlar biraz yazılmalıdır. Bu olsun. Deyir ki, 3 qırmızı, 2 sarı və 2 yaşıl top var. Düzünüb soldan sağa doğru. Düzdir, düzəy bizdən də gedir ki, baxın yazıram 1, 2, 3 Hətta yuxarı yazıram, daha rahat görsənsin. 1 2 3 4 5 6 7. 7 dənə, deməli nə yazırıq? 7 dənə yazırıq, deməli yerimizə. 3i qırmızı, 3 dənə qırmızı, 2 sarı, 2 yaşılı top var. Şərt var ki, qırmızılar olmalıdır ardıcıl, sarılar olmalıdır ardıcıl, yaşıllar ardıcıl gəlməyə bilər. Deyir aşağı yerlərdən hansında yaşıl ola bilməz? A bəndə 3 yazılıb. 3 də yoxlayaq. Mən 3-ə yaşıl yazsam, deyə axı sarı gəlməlidir, arçıl qırmızı gəlməlidir, arçıl. Bu iki dənə boş yerə sarı deyəblərəm. Bu yerlərə mən, deməli, e, bu yerlərə mən qırmızı deyə bilərəm. Çünki 3 qırmızı gəlməlidir. Bu da olsun yaşıl. Bu mümkündür, düzdür, çünki qırmızı gələnlər yanaşı, sarı gəlməlidir yanaşı və üstü yaşıl olsa şərt alınır. Deməli baxın 3 və 7-də yaşıl ola bilər. Onda cavab a ilə e bənd deyil. 3 və 7-də yaşıl verilə bilər. Onda bunları burdan silirəm və davam edirəm. Yazıb tutaq ki 5. Ki yoxlayaq. Mən 5-i yaşıl yazıram tutaq ki. Onda nə olur? Bu 6 və 7-yə mən sarıları desəm və qırmızıları mən desəm tutaq ki bu yerlərə yaşıl düşürmür birə. Düşür. Qırmızı gəldi, artıl. Sarı gəldi, artıl. Yaşıllar gəldi, arıcıl formada yox, ordan burda yazıldı, düzdür? Deməli nə oldu? Bax bu 5 də ötür. 5 də nə olur? 5 də alınır. 5 də səhvdir. Davam edirəm, bulara burdan sildim və baxıram indi bura. Tutaq ki 4-cü yer. 4-ü yazıram, tutaq ki nəyi? Yaşılı. Mümkündür də. Qırmızılar düzürəm bax bu yerlərə. Sarılar düzürəm 5 və 6-ya. indi yaşılı 7-dir. Bu da mümkündür də. Fikirin yaşıllar yanaşı deyil, sar qırmızılı yanaşıdır hər şey alınır, düzdür? Onda deməli nə oldu? Biz də 4 dənə mümkün dü 4 gitti. Amma 6-cı yerdə bizdə heç vaxt yaşıl olmaz. Niyə? Çünki 6 yaşıl yazsam 6 yaşıl olsa yerşi bizdə. Görün nə baş verir? Onda bura bir dənə yerdə sarı yazamaram. Sarılar gəlir bax bura tutaq ki, bir dənə yerə qırmızı yazmaq olmaz. Bir dənə boş yer qaldı, o da olmalı təbii ki nə? Yaşıl. Çünki bir dənə boş yer qaldı da şərtlər axı Əşəllə Allah o arzulu gələ bilməz. Ona görə 6-cı yerdə yaşıl ola bilməz. Sualın cavabı budur. Bax elə D bəndidir. Əziz tələbələr, mən sizə artıq 9 mövzu izah elədim. 9 mövzudan çətin sual tiplərini izah elədim və məncə artıq artıq 2 saat yarımdır ki, canlıdayıq. Məncə bu günü şunla ştıraq, artıq gecdir, sizlər də istirahət eləyin və növbəti günlərdə mövzuların ardı, yəni 9-cu mövzudan sonrakı mövzuları da mən sizə canlıda izah edəcəm ki, artıq sizlər mövzularla təşərrüf öyrənə biləsiz. Deməli, əziz tələbələr, nə edirsiniz? Gün ərzində, gün ərzində təkrar testləri işləyirsiniz. Bizim Telegram kanallarımıza biz sizə testlər göndəririk. O testləri mütləq-mütləq işləyirsiniz, maksimum həvəslə işləyirsiniz. Testi işləyəndə həvəsdən qəti düşməyiniz olmaz və eyni qaydada onu deyim ki, Allahətə sizlər göndərəcəyik sizə bu günlərdə ərsində. Onlar da mütləq işləyin ola qəbul tipli testlərdir və onlar təkrarlara sizə çox kömək olacaq. Eyni qaydada canlılar açırıq, bunları da izləyin. Onların sizə faydası böyükdür və eyni qaydada videonu bəyənməyi unutmunursuz. Eyni qaydada bu videonun rəylərinə çətin bildiyiniz mövzular adlarını da yenə də göndərin ki, biz sizə onlara, deməli, adlarına baxıb onlardan video hazırlayaq. Yaxşı həftələr. Bu günlük Bu saatlıq, bu qədər olsun. İnşallah növbəti günlərdə görüşərik. Sağ olun, salamət, qalın. Gecəniz xeyirə qalsın.